Bir daha hoş gördük. Şimdi demək olar ki, seminarımıza başlayırıq. Birbaşa seminara geçək. Mən istəyərdim, ilk növbədə seminarın mövzusunu səsləndirim. İdentifikasiya. Sonra da əlavə etmişəm, talih və iradə. Bu identifikasiya bir psixoloji fenomendir və bu psixologiyada əsaslı bir fenomendir. Mən bununla bağlı iyun ayında geniş bir ödənişsiz təlim keçirdim, açıq təlim və bu təlimin məzmunu da mənim Instagramımda da olmalıdır. Hətta YouTube-a da yükləmişik bunu, bu təlimin bir hissəsini. Birinci izah edirdim o texnikanı. İnsanın şəxsi identifikasiyası. Amma identifikasiya yalnız bir texnika deyil. İdentifikasiya bir insanın, bir şəxsiyyətin formalaşmasında bir növrədir, əsasdır. Və bunu mən istədim ki, bir geniş bir mexanizm kimi, geniş bir funksiya kimi bizim hər gün, hər an həyatımızı formalaşdıran, düşüncələrimizi formalaşdıran, uğurlarımızı formalaşdıran nə qədər bünövrə olduğunu sizə bugün çatdıra bilim. Hər bir şeydə, hər bir şeydə birinci addım var. Necə ki, biz bina tikmək istəyəndə birinci bünövrə olaraq fundament yaradırıq, sonra o fundamentin üzərində növbəti mərtəbələr qura bilərik və o fundament düzgün qurulanda onun üzərində qurulan bina da dayanıqlı olur. Amma fundamenti düzgün qurulmayanda ya da olmayanda növbəti mərtəbələr də qurulmur. Bütün sahələrdə belədir. İstəyir karyerada, istəyir şəxsi həyatda, istəyir yalnız insan öz şəxsi inkişafında. Həmişə elədir. Ona görə mən sırf identifikasiya, bugün vaxtınızı sərf eləmək istəyirəm, identifikasiya bir texnika kimi yox, bir geniş psixoloji fenomen, yəni hər birimizin ixtiyarımızda olan, hər birimizin səlahiyyətimizdə olan ən güclü bir silah hesab edin, psixoloji, psixotron silah hesab edin, hansı ki dünyanı hər cür dəyişmək üçün imkana sahibdir bu güc. Amma bu gücün o potensiala sahib olduğunu insan özü dərk edəndə başlayır onu istifadə etməyə, öz şəxsi məqsədlərinə nail olmaq üçün. Nə zaman ki onu dərk eləmir, insan öz potensialını deməli dərk eləmir. O potensialı aşkar etmək üçün gərək bunu birinci dərk eləsin ki, mənim bünövrəm nədir? Nədən başlayır insanın özünü dərk etməsi? Burada elə özünü dərk etməsindən söz açdım. Bunun üçün mən bir neçə slaytlar da hazırlamışam. İstəyirəm elə slaytlar üzərində ardıcıl davam edək ki, bu əsas fikri, ana fikri sizə bu bir saatin ərzində ən aşağısı mümkün qədər çatdıra bilim. Gəlin, mən də sizə o slaydı göstərim. Bizim forum 1-28 dekabr arasında, yəni belə deyək, Azərbaycan Psixologların Həmrəlik Forumu başlığında keçirilir. Özüm barədə kiçik bir məlumat birinci slaytda var və forumdan sonra qeyd edirəm ki, bu slaytları da mən Telegram qrupumuz var, Dr. Rəqimov elə də adlanır. Mənim Instagram səhifəm belə adlanır, Dr. Rəqimov. Bizim bu forumun səhifəsi də Dr. Rəqimov PC Department belə adlanır. Eləcə, deməli, Telegram qrupum da var, açıq qrupu var. Orada da Dr. Rəqimov gedir. Orada mən bu slaytları paylaşacağım. Kim istəsə, ondan sonra PowerPoint slaytlarını da istifadə edə bilərsiniz. Məncə, burada bir çox nüanslar var. Həm bir örnək kimi, həm də ki, hansı tələbələr ki, hansı mütəxəssislər ki, öz PowerPoint slaytlarını hazırlamaq istəyir. Burada bir çox texniki nüanslar var, mexanizmlər var, hansılar ki, xoşunuza gələ bilər. Və bunun böyük həvəslə də istifadə eləsəniz, mən də sevinərəm ki, bir xeyrə yaradı. Yəni, bu tərəfdən də bir faydası oldu. Şəxsiyyətin identifikasiyası. Mən kiməm sualından başlayır və bu sual başlayır bizim təfəkkürümüzdə. 6 aylıq uşaq ana bətnində olanda hələ ilk suallarından biri onun zəkası artıq öz fəaliyyətinə başlayır və uşağın zəkası ilk növbədə bu sualı səsləndirir. Mən kiməm? Bunu dəqiq bilmirik, bu bir fərziyyədir, amma uşağın dünyanı tanımağı, şuurunun fəaliyyəti bundan ibarətdir. Gəlin, baxaq psixiatriyada ümumiyyətlə şuurun hansı açıqlamasını verirlər. Şuur nədir? Geniş funksiyalı izah verə bilərik, amma daha sadə dildə, aydın dildə onun funksiyası nədən ibarətdir? Şuurun funksiyası ilk növbədə özündə, ətraf mühitdə və zamanda
orientasiyasını təyin etmək vasitəsidir. Yəni, insan özünü təyin edə bilirsə, orientasiya olan birisi, mən ki, mən, bu mənim əlimdir, bu mənim ayağımdır, məni, öz bədənini, mənini təyin edə bilirsə, orientasiya deyilir ona, hər tərəfli. Digər tərəfdən, ətraf mühitdə mən hardayam, hansı məkandayam və eyni zamanda hansı zamandayam. Nə qədər daha dəqiq təyin edə bilirsə, o qədər də o şuurlu hərəkət də edə bilir. Gəlin bir yol trafikinə, yol bir marşrutla müqayisə eləyək. Biz müasir insanlarıq, ona görə zamanı ölçmək üçün bizim dəqiq cihazlarımız var. Hər birimizin telefonunda, evdə, divarda, qolumuzda saatlar var. Saatlar bizim astronomik dəqiqliklə harda, saat neçədə, tarixinə qədər təqvim var. Bizim vaxtı ölçmək üçün, zamanı dəqiqləşdirmək üçün, qiymətləndirmək üçün ən dəqiq vasitələrdən biridir. Ona görə biz hər hansı bir tarixdə, hansısa bir vaxtı təyin ediriksə, həmən vaxtı, həmən məkanda ola bilirik. Çox nadir hallarda ola bilər ki, siz misal üçün forum səslənib ki, forum saat 8-də olacaq, siz 8-də yox, 9-da daxil olasınız. Deməli, əgər belə bir məqam varsa, deməli, sizin şuurlu fəaliyyətinizdə hər hansı bir problem yarandı. Problem nədən ola bilər? Şuurunuzu aldadan ola bilər, şuurunuz ola bilər, ayıq olması, misal üçün yatmışsınız, yatıb qalmışsınız, ya da ki, diqqətiniz harasa yayılıbdır, şuurunuz başqa bir əməliyyatla məşğul idi deyən saat neçə olduğunu hiss etmədiniz. Yəni, vaxtı itirdiniz, dəqiqləşdirmədiniz. Amma hər insan, sağlam insan vaxtını dəqiq istədiyi vaxtı təyin edə bilir. Deməli, vaxtı ölçmək üçün şuurun ən dəqiq vasitələri çox olduğuna görə çox böyük dəqiqliklə təyin edə bilir. İndi harda olduğunu məkanda, özündə məkanda və zamanda. Məkan baxımından bizdə GPS cihazları var, mobil telefonda belə var. Biz Bolt taksini çağırırıqsa, ya da hansısa başqa bir cihazı çağırırıqsa, sifariş eləyəndə, onlar heç bir çətini hiss etmədən Google Maps proqramı ilə bizim qapımıza qədər bizə 5 metr dəqiqliklə bir marşrut təyin edə bilirlər və bunu hər gün hamı istifadə edir. Deməli, məkanda harda olduğunuzu qiymətləndirmək üçün də bugün texniki cihazlar bizə bu imkanı mükəmməl və dəqiq icra etməyə kömək edir. Ona görə də biz harasa marşrut tuturuqsa, misal üçün, biz hansısa uzaq bir şəhərə getmək istəyiriksə, hesab edək ki, Ankara'ya getmək istəyirik və buradan Ankara'ya marşrutu təyin edə bilirsiniz və nə qədər vaxtınız sərf olacağını dəqiqləşdirə bilirsiniz və dəqiq saat neçədə orada ola biləcəyiniz də artıq indidən dəqiq planlaşdıra bilirsiniz və heç bir çətini çəkmədən həmin məkana gəlib çata bilirsiniz. Yəni, siz istədiyiniz məqsədə məkanla bağlı, zamanla bağlı çata bilirsiniz. Bir dənə burada nüans edim, qeyd edim. Keçmişə gedə bilmirik. Keçmişə qayıtmaq mümkün deyil və bu da şuurun daha effektiv istifadə etməsi üçün əlavə bir təkandır, əlavə bir motivasiyadır. Belə. İndi gəlin baxaq, vacib nə qaldı özündə? Bax, özünü təyin etmək üçün məkanı təyin elədik. Geografi bir xəritədə öz olduğumuz yeri nöqtəsinə qədər dəqiqləşdirə bildik. Zamanı saniyə qədər dəqiqləşdirə bildik. Amma özümüzdə görə bizim şuurumuz mən kiməm, mən necəyəm sualına cavab tapa bilirmi? Bunun üçün hansı cihazlarımız var, hansı vasitələrimiz var? Təəssüf ki, bax, bu ən mühüm və ən vacib özündə dəqiqliyi tapmaq heç bir cihaz imkan vermir. Ona görə yalnız coach ya da ki peşəkar bir psixolog, insan şəxsi inkişafı ilə məşğul olan, yəni personal development deyirlər xaricdə belə bir istiqamətdir, çox geniş istiqamətdir, sahəsindən məşğul olan mütəxəssislər özünü təyin etməyə, özünü tapmağa köməkli göstərir. Gəlin baxaq, hansı fəsadlar yaranır insan özünü təyin etməkdə problem yaranında, yəni özünü düzgün təyin etməyəndə. Biz tez-tez belə bir söz istifadə edirik, özgüvən. Nə deməkdir özgüvən? İnsan özü-özünə düzgün qiymət vermirsə, qarşısında olan hədəfi, qarşısında olan məqsədə nail olmağın əvəzinə insan imtina eləyir. O hədəfə nail olmaq şansından. Şans var, o cəhd eləmir. Niyə? Məndə alınmaz. Mən bunu bacarmaram. Yəni, mən kəlməsi bunun bünövrəsində olduğuna görə mən kəlməsinə verdiyi, özü verdiyi dəyər
özü verdiği qiymət imkan vermir ki, öz istəyinə nail olsun. Sonra deyirlər ki, insan öz-özünə düşmandır, yoxsa yox. Bu baxımından qiymətləndirsəniz, yəqin ki, düşman kimi qəbul edəcəksiniz. Və bu mübarizə insan tərəddüdlərindən yaranır. Hər bir insan, sağlam insan 100%-lıq əminliyə sahib deyil. Hətta 99% əminlik olsa da, onun 1% belə tərəddüddən ibarətdir. Niyə görə? Ona görə ki, biz sağlam insanlarıq. 100%-lıq əminlik bu, hardasa sayaqlamadır. Və o artıq psixiatriya bölümüdür. Ona görə də hətta özündən çox əmin insanı belə tərəddüd etmək, şübhələnmək, özündən şübhələnmək, özünə inamı itirmək halına gətirmək olar. Sözsüz ki, bu arzu olunmayan bir nəticədir və bunu tövsiyə eləmirəm beləməyə. Amma eyni zamanda mümkündür, bilərsiniz. Gəlin baxaq, biz nə edirik? Uşaq anadan olanda hələ özü barəsində təsəvvürü çox azdır. 6 aylıq ana bətnində olan uşaq özünü və dünyanı tanımaq üçün biz belə deyək də, identifikasiya fenomenindən istifadə edir. Bu nə deməkdir? Çalışır bu sualı verərkən özü özünü qiymətləndirsin. İdentifikasiya bizim irademizden, bizim tefekkürümüzden, şuurumuzdan ileri gelen bir potansiyeldi. Ben özüm kıymetlendiren ben ne, ben kimem? Bu benim ben değilim ve ona kıymet veririm. Yaxşıdır mı, pisdir mi? Bunlar hamısı benim kimliğimi, təsəvvürümü yaradır ve ondan ileri gelir ki ben neyi bacararam, neyi bacarmaram. Gəlin biraz etraflı baxaq situasiyaya. Yani ki, bu identifikasiya cəmiyyətdəki hər bir insana məxsusdur. Bəzi insanlar çalışır, heç kəsin seçilməsin və mən hamı kimiyəm deyirsə, o çox ciddi fəsaddır. Bunu bilərsiniz, niyə görə? İnsan özünü təyin etmirsə, başqalarından fərqi nədən ibarət olduğunu dərk eləmirsə, özünün sərhədlərini təyin etmirsə, özü təyin etmirsə, deməli, ətrafdakılar onun sərhədini başlayır formalaşdırmağa. Siz bu çoxluğun arasında hamı kimi olduğun şəkildə, bəs mən kiməm deyəndə qeyri-dəqiq, qeyri-müəyyən bir ifadələr işlədirsiniz. Nəticədə insan obyektiv olaraq özünə qiymət verə bilmir və bu cəmiyyətdə, bu çoxlu insanların arasında onun nəyə doğru geçsin, hara doğru öz vaxtını sərf eləsin, həyatını nəyə sərf eləsin və onu xoşbəxt edən nə ola biləcəyini belə insan bəzən qiymətləndirə bilmir. Yəni, sadəcə həyatına davam edir, axarla gedir. Gəlin baxaq, identifikasiyanı yaradan əsas prinsiplər nədir? Yəni, bizə nə kömək edir ki, biz özümüzü düzgün təyin edək? Birinci növbədə uşaqlıqdan bizə aşılanan ifadələrdir, dəyərlərdir. Haradasa 7-8 yaşına gəlib çatana kimi uşaq yalnız nəyə təyin edir? Bax, bu mənim əlimdir, bu mənim özümə, bədənimdir, bu mənim başımdır, gözümdür, bu mənim adımdır, öz adını təyin etməyə çalışır və yadında saxlayır. 3 yaşında uşaq artıq öz adını deyəndə sevinə-sevinə deyir ki, o mənim adımdır. Yəni, o uşağa, misal üçün mənim kiçik oğlumun adı Mikayıldır. O deyir, mən Mikayam, Mika. Sevinir, hamı da alqışlayır. Ona görə ki, özünü təqdim edir tanış olanda. O uşaq da başa düşür ki, adı Mika'dır. Amma biz ona sabahtan Mika yox, desək misal üçün Orxan və hər gün desək Orxan necəsən, Orxan necəsən, bir müddətdən sonra o Orxan sözünə reaksiya verəcək. Nə dəyişildi? Uşağın təfəkkürü dəyişildi? Uşağın qabiliyyəti mi dəyişildi? Yox, sadəcə identifikasiyası dəyişildi. O özünü artıq bu sözlə təyin edir. Artıq özünə Mikayıl deyil, Orxan deyə bilər. Amma biz istəmirik, bizim Mikayıl adı çox xoşumuza gəlir. Ona görə biz valideynlər qərar verdik o adı ona verək. Bu irsi bir ad deyil. Bu qanla keçən, irslə keçən bir funksiya deyil. Bunu istəyirəm ki, yaxşı yadda saxlayasınız. İdentifikasiyanın heç bir əlamətləri insana valideyninin birbaşa bir genetik kod kimi, dərisinin rəngi kimi, gözlərinin forması kimi keçmir. Bunu insan özü formalaşdırır. Hətta siz tez-tez rast gələ bilərsiniz bir insanlara ki, onun adını çəkənə deyir ki, bu mənim adım deyil, mən istəmirəm mənim adımı belə çəkəsin, mən adımı dəyişmək istəyirəm. Və hətta həqiqətən də gedib pasport stolunda öz adlarını dəyişdirirlər və öz adını dəyişdirəndən sonra daha çox sevdiyi adı qəbul edəndən sonra insan
qeyri-adi bir sevinç hissi yaşayır. Kənardan baxanlar bunu dərk eləmirlər. Amma bu insan özü dərk edir. Niyə görə o adı seçdi, niyə görə o adı öz qəlbinə, öz dəyərlərinə, mənəviyyatına daha yaxın sayır, o insan bilir, ona görə xoşbəxtdir. Yəni, istədiyi həyata, istədiyi ada, istədiyi təfəkkürə sahib olduğuna bir addımda yaxınlaşdığını hiss edir, ona görə xoşbəxtdir. Yəni, ad önəmlidir, amma adın özü insanın təfəkkürünü formalaşdırmır. 3 yaşından 5 yaşına kimi uşaq öz cinsini təyin edir və cinsi davranışı formalaşdırır. Yəni ki, mən oğlanam, o qızdır və oğlanla qızın münasibəti necə olmalıdır? O da bizim aşıladığımız vərdişlərdir. İnsan öz beyninə özü yazır ki, mən oğlanam deyə, o da qızdır deyə, mən belə münasibət qurmalıyam. Mənim böyük oğlum məhz o yaşlardır, hal-hazırda 5 yaşı var, Rövşən və məktəbdən qayıdandan sonra deyir ki, mən Leylanı çox sevirəm. Sonra deyir ki, mən Səbnəni çox sevirəm. Sonra başqa qızı deyir, soruşuram, oğlum, kimi daha çox sevirsən deyir. Və Pişeta, mən hamısını çox sevirəm. Yəni, o hal-hazırda o danışığı, o ifadəni mənimsəyibdir. Amma hələ də o sözün arxasında duran məsuliyyəti hələ tərk etmir. Ona o məsuliyyət hələ tanış deyil. Ona sadəcə xoş hiss gəlirsə, kimdən xoşu gəlirsə, o sözü onlara da qarşı deyir. Və ona görə müəlliməsini də qucaqlayır, deyir ki, mən müəllimə məsələ sevirəm, çox istəyirəm, hərdən deyir, sevirəm. Amma bunun altında o yalnız öz hisslərini ifadə edir. Aydın da mı? Ya bu uşaq hələlik özünə məxsus davranışı formalaşdırır ki, bax, bu mənim davranışımdır. Mən xoşuma gələn insanları belə seçirəm. O insan mənim xoşuma gəlir, o insan mənim xoşuma gəlmir. Bu oğlandır, bu qızdır. Amma ola bilərdi ki, 3 yaşında soruşsaydınız, ola bilərdi ki, 3 yaşında hələ öz cinsini dəqiq təyin etmir deyən, oğlan qız fərqini hələ tam başa düşmür deyən, deyə bilərdi ki, misal üçün, mən oğlanı sevirəm, deyə bilərdi. Və bu sözün arxasında heç bir faciə də yoxdur, heç bir kabus da yoxdur. Ona görə ki, o hələ cinsi özünü təyin etmə prosesini keçməmişdi və o dövrdə də elə söz deyə bilərdi. Amma 5 yaşından sonra elə deyəndə deyir, nə danışırsan, mən axı oğlanam, o da oğlandı. Oğlanlar qızları sevirlər. Bu, özünün verdiyi qərardır və bu qərarlar da insan gələcəkdə cinsi özünü təyin etməsini formalaşdırır. Baxın, identifikasiya fenomeni burada da işə yarayır. Nədə işə yarayır? İnsan öz cinsini təyin etmədə, öz cinsinə məxsus xüsusiyyətlərdə özü təyin edir. Və ondan sonra başlayır onun bütün həyatı boyu cinsi münasibətlərdə, əks cinslə münasibətlərdə bünövrəsi formalaşmağa və o bünövrənin üzərində də bütün həyatı boyu münasibətlər qurulur. Əgər bu məqamda özünü identifikasiya, özünü təyin etmədə bu mexanizmdə insan özünə başqa cinsin xüsusiyyətlərini cəlb edirsə, qəbul edirsə, həyatı boyu bu növrənin üzərində qurulacaq. Və hər zamanda insanlarla münasibətlərdə bu mövzudan mübahisə yaşayacaq. Bu mübahisə də onu gəh ruhdan salacaq, gəh kollektivdən uzaqlaşmağa səbəb olacaq. Ya da ki, insan sadəcə özünü reallaşdıra bilməyəcək, ona görə ki, onun özünə qarşı verdiyi qiymətlər onun reallıqdakı məxsus olduğu xüsusiyyətlərə uyğun olmur. Misal üçün, oğlan görür ki, atası biraz qobuddur, anasını əlini qaldırır, anasını təhqir edir, alçaldır, anasına baxır və deyir ki, anam çox mərhəmətlidir, mən oğlan olmaq istəmirəm, mən istəyirəm anam kimi olum. Ona görə ki, qadınlar mehribandlar, qadınlar ədalətlilər, amma kişilər qobuddurlar. Bu fikri beyninə yürüdürsə, o başlayır, onun üzərində çalışır, qadın geyimi geyinsin, anası kimi bəzənsin. Baxmayaraq ki, ona irad tuturlar, amma bu məqamda artıq uşaq əgər qərarını veribsə, identifikasiya baxımından özü təyin edibsə, onu hətta valideynlər cəzalandırırlar və bu cəza özünü doğrultmur. Ona görə ki, təsəvvürün ki, sizin qız uşağınız var və o qız uşağı 5-6 yaşında, hətta 7 yaşında anasının bijuteriyalarını, anasının qolbaqlarını, bəzəklərini geyinir, anasının paltarını geyinir və kosmetikasından istifadə edib, bəzənib anasının qarşısına çıxır, deyir ki, mama bax, anası qəzəblənir, deyir ki, sən mənim əşyalarımı əl vurmuşsansın, bu nədir, sən bəzənmişsən, bu nədir və başlayır tənqid etməyə. Uşaq başa düşür ki, anası tənqid edir, amma niyə görə tənqid etdiyini tam başa düşmür. Uşaq, qız uşağı başa düşür, belə başa düşür ki, mən anamın əşyalarına toxunmuşam, anam da istəmir ki, mən onun əşyalarına toxunum, deməli, mənim öz əşyalarım olmalıdır. Ona görə qız uşağında öz şəxsi bəzəkləri, oyuncaqları, geyimləri olmağına həvəs yaranır. Oğlan uşağı əgər qərar verib ki, qadın olmaq istəyir. Gəlin, baxaq, burada nələr baş verir? Oğlan anasının əşyalarını götürür, eyni özünü bəzəyir
anası üstünə qışqıranda o da eyni fikirə gəlib çıxır ki, yəqin anam istəmir ki, mən onun şəxsi əşyalarını toxunum, deməli mənim öz şəxsi əşyalarım olmalıdır. Və o da bəzək, bijuteriya, geyim baxımından çalışır ki, özünün qadın geyimlərindən kolleksiyası ehtiyatı olsun. Və buna da irad tutanda uşaq deyir ki, onlar icazə vermirlər mənə, imkan vermirlər mən istədiyimi alım. Və uşaq yenə də öz cinsini təyin etmənin fenomeninin əziyyətini çəkir. Şimdi çatdım, orada kökündə olan bir növrə ilə işləmək lazımdır. Orada birinci növbədə dərk etmək lazımdır ki, əgər identifikasiya problemi varsa, onun elə bilin ki, kökün üzərində yetişmiş budaqlarla mübarizə aparmağın mənası yoxdur. Birinci, biz bir növrəyə qayıtmalıyıq. Və burada bizim iki əsas təkanımız var. Bir tərəfdən məntiq, bir tərəfdən hisslər. Əgər hisslər bizi çox vaxtı emosional reaksiya verməyə yönləndirir və qərarımız bəzən məntiqsiz səslənə bilər, emosiyalarımız tərsinə çalışır bizi sakitləşdirsin, təmkinləşdirsin ki, biz düşünək, sonra qərar verək. Bu orta məxrəci tapmaq çox çətindir. Ona görə də insanlar əksər hallarda məntiqli deyil, emosional qərar verirlər. Emosional qərarlar da çox vaxtı yanlış qərarlar sayılır. Ona görə ki, sonradan onun fəsadlarını yaşayır. İndi siz düşünün, insanlar daha çox emosional həyəcan vaxtı verdikləri qərar, yanlış qərarlar olursa daha çox və bu qərarlar özünün şəxsiyyətinə, öz gələcəyinə, öz dəyərlərinə bağlıdırsa, elə çıxır ki, insanlar verdiyi özünə bağlı identifikasiya qərarları, yəni öz şəxsiyyətini formalaşdıran dəyərlərin əksəriyyəti yanlış qərarlardır. Onun həyatı boyu ona əziyyət verəcək qərarlardır. Ola bilər, deyəsiniz ki, elə deyil. Amma 7 yaşından sonra uşağın növbəti pilləsi inkişafı başlayır hər bir insanın və burada yaxşı nədir, pis nədir anlayışı formalaşır. Yaxşı nədir, pis nədir? Hətta bir çox əsərlərdə belə istəyir Rusiyanın, istəyir Azərbaycanın, istəyir xaricən əsərlərində yazıçılar əməl bu dövründəki uşaqların qeyri-adi şəxsi keyfiyyətlərə malik olduqlarını belə möcüzə kimi göstərirlər ki, bu uşaq yaxınlaşdı atasına və dedi ki, ata, sən düz eləmirsən, belə olmaz. Yaxşı kişi belə olmamalıdır. Niyə? Ona görə ki, uşaq artıq bu mövzuda düşünür hər gün və yaxşını pistən ayırmağı çalışır öyrənsin. Ona görə də bu mövzuda çox həssasdır. Axı, belə daha düzgündür. Sən niyə düzgün eləmirsən? Belə yaxşı desə, sən niyə yaxşı eləmirsən? Atası deyəndə ki, bilirsən, bilirəm, əgər düzgün olsaydı, düzgün olardı ki, belə eləyim. Amma bilirsən, oğlum, biz indi kasıb ailəyə, bizim pula ehtiyacımız var, mən məcburam bunu eləməyə. Oğlu deyir ki, heç kəs səni məcbur eləmir, eləmə. Yəni, uşağın təfəkküründə çox sadədir. Yaxşıdırsa, yaxşını elə və sevin. Pisdirsə, pisi inkar edə və xoşbəxt ol. Mübariz olduğundan, razılaşmadığından. Yetkin insanlarsa bu yaxşı pis dəyərləri tez-tez öz uşaqlıqdan verdiyi qərarlara, yetkin yaşında da sonra dəyişə bilər. Həmən ki, qərarlar zid əməllər eləyəndə, həmən o yaxşı pisi seçdiyinə görə, eyni zamanda addımları da onlara uyğun olmayanda, ona görə də gəh ruh düşkünlüyü yaşayırlar, gəh də sevincisi yaşayırlar. Beləcə, misal üçün, filmlərin birində çox gözəl epizod göstərilibdir. Zəngin insan yaxınlaşır ailəli bir cütləyə və orada onlara təklif edir ki, onun xanımı bir gecə onun qalsın. Məşhur filmlərdən biridir və böyük məbləğ pulu təklif edir. Onlar çox tərəddüd edirlər, razılaşlar yoxsa yox. Amerika üçün belə bu əxlaqi problemdir. Ona görə ki, insanlar bir tərəfdən çoxlu pul qazanmaq istəyirlər, bir-birinə dəstək olmaq istəyirlər, digər tərəfdən burada artıq bir-birinə etiraf var, ailə saadəti var, özü sevgi var, etibar sözü var, xəyanət mövzusu var. Hamısı bir-birinə qarışır, qəlbləri çırpınır, dözmür. Xanım nəhayət deyir ki, sən bir mənalı yox demədin. Deməli, ürəyində şübhə var idi. Sən hansı razılaşmağa hazır edin və xanım gedir ondan bir görüş keçirdir. Axşam otururlar deyib gülür, danışırlar, amma səhər qaydanda sonra məlum olur ki, xanımla həmənki bəyin arasında heç bir başqa münasibət olmayıb. Sadəcə onlar dostcasına bir yerdə keçiriblər vaxtı. Amma xanım qaydandan sonra həyat yoldaşını artıq sevdiyi və sadiq bir insan olduğunu düşünmür. Ona görə birlikdə qala bilmirlər. Bax, burada soruşan lazımdır ki, nə baş verdi? Yəni, bir tərəfdən insan qərar verib ki, o pulu sərvəti əldə eləməlidir. O pul onun ehtiyaclarını ödəyəcək. Amma digər tərəfdən onun özü pis hesab etdiyi əməli eləyəndə özü özünə qarşı
və eyni zamanda həyat yoldaşına qarşı bu düzgün saymadığı əməl eləyəndə bu insan xoşbəxtlik hissi yox, kədər hissi yaşayır. Bu təşviş hissi yaşayır və ona görə depressiya düşür çox vaxtdır. Ona görə sadə desək, bəzi insanlar, gənclər tez-tez deyirlər ki, son zamanlarda təfəkkürünü belə iddialarla, belə fantaziyalarını doldurublar ki, pulum olsa hər şey olacaq. Elə deyil. İnsan hətta çox böyük məbləğdə belə qazanc əldə eləyəndə, yenə də onun xoşbəxt olmağı üçün hansısa bir hissləri yaşamağa ehtiyacı var və o hissləri yaşamaq üçün insan öz fəaliyyətinlə, öz əməyinlə, öz təşəbbüsü ilə nəyəsə nail olduğunu hiss etməlidir. O dərk etməlidir ki, onun öz əməyinin nəticəsidir, bəhrəsini qazansın. Ondan xoşbəxt olur insan. Və bunu da bizim tələbələr 100% bilirlər. Və bunu eşidəndə bizim tələbələrdən tez-tez, inanın ki, mən iki qat daha çox sevinirəm. Mən görəndə ki, bizim tələbələrdən kimsə o qədər gözəl peşəkar konsultasiya nümunəsi göstərir ki, mən baxarkən həqiqətən sevinirəm ki, mən də bu işdə təşəbbüs etmişəm, mən də bu işdə əməyim olubdur. Sözsüz ki, burada 50-50-yədir də. Yəni, həm ötürən tərəfin öhdəliyi var, həm də qəbul edən tərəfin öhdəliyi var. Amma mən indi təsəvvür edirəm ki, onlar nə qədər sevinirlər. Ona görə ki, mən də tədris aldığım müddətdə, mən də eyni sevincləri yaşayırdım, məndə nəsə alınanda, mən bilirdim ki, bu atamın mənə verdiyi töhfələr deyil, bu müəllimin mənə verdiyi töhfələr deyil. Onlar hamısı öz yerində, onlar bünövrə idi, onlar istiqamət idi. Amma mən öz əməyimlə buna nail olduğumu biləndə, o həqiqətən həmən anı insanın ən xoşbəxt bir anlarına çevrilirdi, xoşbəxt hissləri yaşadırdı. Və o xoşbəxt hissləri yaşamaq, uğur hissini yaşamaq gözəldir. O uğur hissi insanın tarixi boyu qəlbində qalır və illər boyu onu irəli aparır, onun uğurlu bir insan kimi, uğurlu bir şəxs kimi fəaliyyətini, həyatını davam etməyə bir növrədir. Necə ki, bu bir ilin ərzində, daha doğrusu bu il deyirəm, keçən il olsun, bizim şanlı ordumuz bizim torpaqlarımızı 44 gün ərzində qaytardı. Necə ki, biz o qürur duyğusunu hamımız birlikdə yaşadıq. Hər bir mən Azərbaycanıyam deyən şəxs, mən Azərbaycanlıyam deyən şəxs, hər birisi bu xoşbəxtliyi yaşadı. Döyüşdə iştirak eləyənlər də, hətta qürbətdən, xaricdən, uzaqdan, internetdən xəbərləri izləyən insanlar belə o qədər böyük sevinç hissi yaşayırdılar ki, niyə? Ona görə ki, onların da qəlbində mən Azərbaycanlıyam sözü var idi. Mən Azərbaycanlıyam sözü də, bu da identifikasiyadır. İnsan özü təyin edir öz millətini. Baxmayaraq ki, anada olanda milliyyəti pasportda yazılıbdır. Amma milli təfəkkürü formalaşdıran, milli dəyərləri formalaşdıran, o insanın, fərdin özü şəxsin onları qəbul etdikdən sonra formalaşır. Ona görə də mən təsəvvür edirəm ki, insanların neçə faizi vaxtı ilə mən Azərbaycanıyam sözünü əminliklə demirdilər. Yəni, pasportda yazılıbdır, ümumi şəkildə bilirdilər, amma o duyğunu yaşamırdılar. Bu dövrün ərzində o torpaqlarımızın azadlığı qələbəsini bir yerdə qeyd eləyəndə hər bir insan o qədər böyük bir fəxrlə, həzlə deyirdi ki, mən Azərbaycanıyam. Ona görə ki, uğur hissi yaşadı. Hər bir Azərbaycanlı bu uğur hissini hamının bir yerdə yaşadı. Və biz bu tarixi məqamda, bu tarixi hadisələrin kim şahidi, kim iştirakçısı oldu və hamımız bu xoşbəxtliyi yaşadıq. Deməli, mən Azərbaycanın sözü bugündən artıq bizim güclü bir uğur növrəmizdir, güclü bir motivasiya səbəbimizdir. Biz artıq harada olsaq belə, deyəndə ki, mən Azərbaycanlıyam, deyilir, hə? Ha, elə təəccübdən deyilir ki, eşitdiyim, oy da sizin zəfəriniz elə bir möcüzə oldu ki, bütün dünya sizin zəfəriniz barədə danışır. Bunu eşidəndə hətta döyüşdə iştirak eləməyən insanlar belə özünü o döyüşdə həqiqətən iştirak etmiş və qələbə gətirən insanlar kimi xoşbəxt hiss edirlər. Və bu duyğu, bayaq qeyd elədiyim kimi, identifikasiyadan yaranır. Amma kim gözünü Azərbaycana hesab etmir, o bu duyğunu yaşaya bilmir. Əksinə, ondan qəzəb yaşayır, kədər yaşayır. O insan ruhdan düşə bilər. Bu identifikasiyana görə eyni yaxşını, pisini və özünün məxsusluğunu seçir. Sonra dəyişilir. Yaxşı pisi seçəndən sonra, baxın, siz yaxşı nə seçdinizsə, yaxşı nə olduğunu seçdiniz sözünüz üçün, sonra o yaxşılara nail olduqca xoşbəxt olursunuz.
pis nədir sizin üçün? Hər bir insanda çox fərqlidir. Sizin üçün ən pis nədir? Həyatda ən pis nə ola bilər? Bax, nəyi seçdinizsə, nəyi qərar verdinizsə, o pisə doğru gedəndə siz özünüzü bədbəxt hiss edirsiniz. İndi sual ondan ibarətdir ki, siz həyatda indi yaşadığınız gündəmdə hiss etdikləriniz sizin dəyərlərinizlə uyğun gəlir yoxsa yox? Əgər uyğun gəlmirsə, psixoloqlar bunu dərk edəndə ki, identifikasiya problemi var, həyatındakı baş verən hadisələri dəyişmək çox çətindir. Amma ona əziyyət verən daha öncə yanlış təfəkkür nəticəsində yanlış verilmiş qərarları dəyişmək insanın ixtiyarındadır. İnsanın iqtidarındadır. Ona görə ki, insan dərk edəndə ki, bu mənim qərarımdır, bu mənim üçün olan bir qərardır, mənim üçün bu belədir. Hamı üçündür, olsun. Hamı üçün belədir bəlkə də. Amma mən bunu özüm üçün qəbul etmişəmsə, mənim üçün də bu təsirlidir. Hamı üçün belədirsə, amma mənim üçün elə deyilsə, bu dəyər mənə sərbəstlik, xoşbəxtlik, arzu yaşamağa imkan vermirsə, mən bu dəyərdən imtina edə bilərəm. O mənim ibtidai dəyərlərim deyil, milli dəyərlərim deyil, dini dəyərlərim deyil. Hətta dini dəyərləri belə insanlar dəyişirlər. Milli dəyərləri belə insanlar dəyişirlərsə, cinsi özünü təyin etməyini belə insanlar dəyişirsə, deməli, insanın şəxsiyyətindən asılıdır, öz şəxsi qərarlarından asılıdır, yaxşı nədir, pis nədir, bunları tərəddüd edəsin. Ona görə identifikasiya fenomenini siz insanlarla işləyəndə otursanız bir düşünsəniz ki, sizin üçün ən yaxşı nədir, ən pis nədir, onları sıralayasınız, artıq siz başa düşəcəksiniz ki, bu insanın hal-hazırda daha xoşbəxt yaşamaq üçün hansı fikirləri dəyişmək lazımdır. Bu da bir yaxşı ən pisi. Özünü dərk etmə nədən başlayır? Özünü dərk etmə elə bilin ki, bir insanın evolyusiyasını xatırladır. Düzdür, bu evolyusiyasından bağlı, deyəsən, ekranda çox adam rəsmlər çəkir. Evolyusiyayı xatırladır. Evolyusiyanı xatırladır. Evolyusiya mərhələsində Darwin nəzəriyyəsidir təbii ki, amma biz zarafat kimi belə bir təəssüratı paylaşmaq olar. İnsan birinci mərhələdə olanda, yəni hələ də, misal üçün, ibtidai dövrdə meymun kimi düşünürdüsə, onun təfəkkürü də, onun həvəsi də, özünü təyin etməyi də adi bir insanda kimi. Həmənki təfəkkürdən irəli gəlirdi. Ona görə o öz imkanlarını hardan bilə bilərdi? Öz imkanlarını nədə görürdü? Ağacdan ağaca tullanmağı, bananları darmağı, onları yeməyi, hardasa hansısa bucaqda yatmağı, ondan daha üstün nə isə düşünə bilməzdi. Dünya barədə biliklərin nədən ibarət idi? Üç əsas vacib faktorla diqqət etdirmək istəyirəm. Dünya nədən ibarətdir? Dünyanı belə görürdü ki, öz deməli, tayfasının meymunları, erkəklər, dişilər, sonra yeməli və yeməli olmayan deməli, ərzaqlar, sonra nə ola bilərdi? Düşmanlar, yırtıcılar. Və salam, onun dünya görüşü bundan həyat barəsində, dünya barəsində təsəvvürü onunla da demək olar ki, məhdudlaşırdı. Peşəkar bacarıqlar nədən ibarət olmalıydı? Ağacdan tullanmaq, hündür tullanmaq, bəş qaçmaq, bax belə bacarıqlar olacaq yəqin ki. İnsan ki, bir qədər təkmilləşir, onun fikir verdiyiniz kimi özü barəsində öz imkanlarını daha çox bilir. Artıq insan nə edə bilir, hansı əşyalar düzəldə bilir, o əşyalar nə cür istifadə edə bilər və nəhayət səyahətə marağı olur. İnsanların səyahətə marağı da dünya barəsində, həyat barəsində biliklərini daha çox genişləndirməkdən irəli gəlir. Baxın, kosmosdan bağlı filmlər hamımızı maraqlandırır. Kosmosdan, başqa planetlərdəki həyatla bağlı filmlər bir çox insanları o qədər cəlb edir ki, insanlar heç izah edə bilmirlər ki, niyə bu qədər cəlb edici görünür. Ona görə ki, biz nə qədər daha uzaq, daha bizdən fərqli dünyaları aşkar ediriksə, kəşf ediriksə, bizim o qədər həyatdakı imkanlar barəsində təsəvvürümüz dəyişilir. Bizim elə bil ki, balaca uşağın dünya görüşündə hələ ki, valideynləri onun yalnız öz yaşadığı evin həyatına çıxardırdı. Onun dünya barəsində təsəvvürü öz həyatına bitirdi, həyatın o tərəfində nə olduğunu bilmirdi. Nə zaman ki, onu artıq bağçaya aparırlar, bağçaya gelib gələndə görür ki, yolda başqa binalar da var, başqa insanlar da var və başlayır təəccüb etməyə deyir, dünya nə qədər böyüymüş. Uşaq 5 yaşında bu sözü deyə bilər.
əsasən də az səyahət edirsə, əsasən bu dövrlərdə təcrübələnə bilər. Amma o uşağın dünya barəsində təsəvvürü hələ də azdır. Nə zaman ki artıq məktəbə gedir, nə zaman ki universitetə qəbul olur, tamamilə başqa məktəblər olduğunu, neçə dənə məktəb olduğunu görür, nə qədər fərqli-fərqli dünya görüşlü insanlar olduğunu başlayır başa düşməyə, fənlər, peşələr, universitetlər, institutlar. Hətta mənim yadımdadır ki, mən ilk dəfə business center deyəndə binaya baxdım, mənə deyilə, bu business centerdir, mən o binaya baxanda mənim təsəvvürümdə biznes haqqında heç bir dəqiqlik yox idi. Mən belə baxırdım, deyirdim ki, orada nə edirlər ki? Yanındakı bir insan belə ifadə işlətdi. Orada pullu insanlar öz var dövlətini bir az da artırırlar. Deyirəm, bən niyə insanlara paylamırlar? Mənim yadımda bir, mən yenitmə dövrümdə idi hələ o qədər də geniş anlayışım yox idi. Bəs niyə onlar, onsuz da sərvətləri çoxdur. Da? Niyə görə insanlarla paylaşmırlar? Niyə görə artırmağı düşünürlər? Deyib, doymurlar da onlar, doymurlar. Elə demişdi, mənim 1-2 yaşda böyük olan olan. Mən də elə qəbul etmişdim. Amma yetkinləşdikcə, dünya görüşüm artdıqca, həmin biznes centerda öz ofisimizi açmışdıq və mən başa düşürdüm ki, oradakı insanlar hamısı eyni insan deyil. Bir təfəkkürə məxsus olan o, bir dinastiyanın, bir mafiyanın üzvləri deyil. Tamamilə başqa-başqa, ayrı-ayrı həyat tarixçəsinə, o peşəkar təcrübəyə sahib olan insanlardır. Hər kəs öz sahəsi üzrə öz iş fəaliyyətini qurmağa çalışır və təkmilləşməyə çalışır ki, komandası böyüsün, fəaliyyəti böyüsün, daha böyük işlər görsünlər, daha çox uğur qazansınlar və eyni zamanda həmənki binada 3000-dən çox insan gündəlik işə gəlib, işdən gedirlər və onlar da adi insanlardır, onların da qeyri-adi bir heç bir fərqləri yoxdur. Bir-birindən fərqləri var, amma qeyri-adi bir fantastik fərqlər deyil. Yəni, hər kəs öz qarşısında qoyub o biliklərə sahib ola bilər, peşəyə sahib ola bilər və o işdə müvəffəqiyyət qazana bilər. Bunları gördükcə, mənim o keçmiş təsəvvürümlə müqayisə edəndə mənim gülməyimdir. Ona görə ki, biznesmenlər, o bina mənim üçün belə çox təhlükəli bir bina kimi görünürdü. O binaya daxil olmaq istəyəndə, əgər aranızda tələbələr varsa, yəqin onlar biznes sentrə daxil olmayıblarsa, indiyə kimi ellər də tapıla bilər. Bu həyəcanı yaşayın. Bu çox gözəl həyəcandır. Misal üçün, hansısa bir biznes sentrə yaxınlaşın. Orada hər hansı bir müəssisəyə daxil olmaq üçün dil kurslarına, yaxud hansısa peşəkar təlim kurslarına, elə bizim dostlarımızın CIBS-in Kaspin Plaza-dakı bir ofisinə yaxınlaşa bilərsiniz, EMDR terapevt komandasına yaxınlaşa bilərsiniz, hansısa bir seminarlarda iştirak etmək üçün misal üçün. Siz eyni həyəcanı yaşayacaqsınız. Eyni həyəcanı. O binaya daxil olanda, ilk dəfə daxil olanda, o turnikətdə şəxsi vəsiqəsini istəyəndə və s. insan elə bir qəribə həyəcan yaşayır ki, ona sonra illərlə xatırlayır, mən o binada oldum. Amma birinci dəfə qorxur hər şeydən, həyəcandan. Niyə görə? Dünya görüşündə orada nə var, orada nə ola bilər barəsində heç bir məlumatı yoxdur. Və bu bizim peşəkar bacarıqlarımızı da məhdudlaşdırır. Orada hansı bacarıqlara ehtiyac olduğunu biz bilmirik. Misal üçün, mən tanıdığım insanlar var, illərlə ingilis dil kurslarına gedirlər, amma nə ingilis dil üzrə fəaliyyət göstərirlər, nə də ki, hansısa bir peşəyə sahib olublar. Niyə? Ona görə ki, o insanların hərəkətləri azdır, onların davranışı çox məhduddur. Onlar elə bir istiqamətdə nəsə öyrənirlərsə, real insanlarla, real dünya ilə əməkdaşlıqları çox azdır. Ona görə də onlar başa düşmürlər ki, real hansı peşəkar bacarıqlar bugün tələb olunandır, ona görə karyerasını qura bilmirlər. Amma öz xəyalına görə plan qururlar. Real imkanlar barəsində məlumatları çox azdır. Amma yetkin bir insan olanda artıq, fikir verin, tamamilə başqa cür özü barəsində, bu xanımdan soruşsanız ki, siz kimsiniz, özünüz barədə biraz danışa bilərsinizmi? Bu insan özünün təhsili ilə bağlı, öz xasiyyəti ilə bağlı, zövqü ilə bağlı, hobbisi ilə bağlı o qədər geniş məlumat verə bilər ki, sizə. Hətta yəqin ki, insanlar barəsində o qədər məlumat verə bilər. Və bu da insan dünya görüşünü artıranda mən kimim sualının bünövrəsindən yaranan potensialı da inkişaf etdirir. Mən arzu edirəm ki, hansı mərhələdə olmazdan asılı olmayaraq o istiqamətdə hərəkəti sürətləndirəsiniz və ən qısa müddətdə bütün etapları keçəsiniz. Bu, yaxşı təşəbbüsdür. Ona görə davam edək, növbəti slayda keçək. Hə. Amma biz qeyd elədik ki, insan bir tərəfdən özü haqqında məlumatı öyrəndiyi vasitələrdən biri inkişafdır. Tədricən insan dünya görüşü artır. Amma indi qeyd edək ki, nələrdir bizim o təfəkkürümüzə, identifikasiyamıza, özümüz barədə təsəvvürə təsir edən faktorlar nədən ibarətdir?
Kim bizə öyrədir ki, biz kimik, biz nəyik, nəyə ixtiyarımız çatır, nəyə bacarımız çatır. Biz çox vaxtı çoxluq təşkil edirik insanlar arasında, qadağalardan öyrənirik. İnsanlar, ətrafdakılar bizə hansısa bir qadağanı bildirəndə, biz başa düşürük ki, ona bizim səlahiyyətimiz çatmır, onu eləyə bilmərik, bunu eləyə bilmərik və bu bizim uşaqlıqdan formalaşan bir təfəkkürümüzdür. Valideynlər belə övladını tərbiyə edəndə vərdişkar olaraq bir çox valideynlərə məxsus davranışdır, uşaqlara qadağa eləyirlər. Bunu eləmə, onu eləmə, bunu bacarmazsan, dağıdacaqsan indi, eləmə, sən bunu eləmirsən, axı belə eləyəcəksən, əl vurma. Uşaq bütün günü bu qadağalara işlir. Uşaq 7-8 yaşına qədər ən çox eşitdiyi ifadələr nədir? Qadağalar ifadələri, hədə-qorğular ifadələri ikinci yerdə olur. Hədə-qorğular, belə eləyərəm, səni belə eləyərəm, döyərəm, öldürərəm, vurarəm, döyərəm, öldürərəm. Biraz uşaq böyüyəndən sonra deyirlər ki, apararam səni, kiməsə təhvil verərəm, ya da sənə bunu almaram. Və bu təhdidlər psixoloji baskı təzyiq altında uşağın özü barədə təsəvvürünü hər zaman başlayır yığmağa, sıxmağa, pressing və məhdudlaşdırmağa. Nəticədə uşağın özü barəsində edə biləcəyi əməllər barəsində, əldə eləyə biləcəkləri uğurlar barəsində çox daralmış, sıxılmış bir təsəvvürə çevrilir. Nəticədə biz belə qənaətə gəlirik ki, qadağalar üzərində öyrənən insanlar dünya görüşünü stereotiplərlə zənginləşdirmiş, yəni stereotiplər də sərvət deyil. Stereotiplər sadəcə insanların düşünmədən hansısa bir vərdişlər vasitəsindən hərəkətlərə etməyə kömək edilir. Gündəlik, misal üçün, avtomobili idarə etmək üçün vərdişlər yaxşıdır. Amma avtomobili sürməyi öyrənmək üçün vərdişlər sizə mane olur. Gərək yeni vərdişlər əldə edəsiniz. Ona görə də yetkin insanların da idarə etməsi üçün ən effektiv və təsirli mexanizmlərdən biri qadağalardır. Sürücülərə deyirsiniz ki, yüksək sürətlə avtomobili idarə etməyin. Ayrı-ayrı insanlar ola bilər ki, fərd olaraq qayda ilə, qanunla avtomobili idarə etməyə meyilli olsunlar. Amma çoxluq elə öyrəşməyibdir. Çoxluğa qadağa eləmək lazım və eyni zamanda hədə-qorxu, 400 manat cərimə, 500 manat cərimə, 1000 manat cərimə sürücülük vəsiqəsinin ləğv edilməsi və digər hədələr də ona gətirib çıxardır ki, insanlar tabi olur və bilirlər ki, o qaydaları poza bilməzlər. Hesab edək ki, yol hərəkət qaydalarında bunlar uyğundur. İşə yarayır və həqiqətən yol qaydalarını tənzimləmək üçün işə yarayır. Bəs insanın öz şəxsi həyatdakı uğurları ilə bağlı, təşəbbüsləri ilə bağlı, arzuları ilə bağlı necə olur? Vərdişlər dəyişilmir, yəni valideynlər eyni tərzdə edirlər. Ətrafımızdakı tanıyan insanlar, siz hər nəyəsində məşğul olmaq istəyirsinizsə, böyük ehtimalla sizə hətta ən çox sevən insanlar çoxluğu ehtibarından deyəcəklər ki, burada iş tamamlayacaq, orada iş mümkün deyil, orada mümkün deyil. Yəni, yalnız negatif qadağalar və hədə qorğular edəcəklər. Orada gedəcəksin, vaxtı itirəcəksin. Burada gedəcəksin, pulu itirəcəksin. Ora gedəcəksin, bunu itirəcəksin. Səndə heç nə alınmayacaq. Baxarsan, boş şeydir. Orada onsuz da heç nə imkanı yoxdur. Bunlar hamısı yalancıdır. Bunlar hamısı imkansızdır. Və s. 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 ifadələr sizin hətta o sahədə təcrübə yığmağınıza belə mane olacaq. Öyrənməyinizə belə mane olacaq. Misal üçün, gənc bir insan proqramlaşdırma ilə məşğul olmaq istəyirdi. Atası da proqramlaşdırma nə olduğunu ümumiyyətlə anlayışı yoxdur. Və başlayır ki, kimdir səni proqramist götürən, sənin proqramist olmağın üçün gərək tanış olsun, səni hardasa öyrətsin, güclü kompüterin olsun və s. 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 bunu hamıdan eşidir. Amma uşağın çox böyük həvəsi var idi deyən, kompüter olmamağına baxmayaraq, internet klubda arada bir uşaqlardan xahiş edirdi, onların kompüterlərini format elədiyinə görə ona pulsuz icazə verirdilər, oturub kompüterdə maraqlanırdı, daxil orada internetdən oxuyurdu. İnsan bir qəpik belə ödəmədən kompüter üzrə bilikləri günü-gündən artırdı, proqramlaşdırmanı öyrənməyə başladı və hal-hazırda Azərbaycan ciddi şirkətlərində birində çalışır. 3700 manat maaş alır, net maaşıdır. Yəni, daha da çox əmək haqqı baxımına yazılır. Amma net maaş əmək haqqı kartına köçürülən məbləq budur hal-hazırda. Və atası deyir ki, mən başa düşmürəm ki, bu nə ilə pul qazanır? Atası hələ də başa düşmür, nə ilə pul qazanır. Amma oğlan deyir ki, bu mənim aldığım təhsil deyil, bu mənim öyrəndiyim bacarlıqlarımdır.
Ve o maaşa gelene kadar, o işe sahip olana kadar ilk iş yerine düzelende onu kabul eden şirket rehberi soruştu ki, bu işleri görebilirsen mi? Dedi, bəli. Deyir, ne kadar vaxt lazım? Deyir ki, uzağı bir gün. Şirketin rehberi çok təəccüb elədi ki, onu bir günə kimse həll edə bilər. Ona göre ki, onun hal-hazırda yüksek maaşdan çalışan mütəxəssis 2 həftədə onu çalışırdı, o tapşırığı yerine getirsin ve deyirdi ki, alınmır ve səbəblər gətirdi. Niye alınmır? Bu cavan oğlan ilk iş yeri olmağına baxmayaraq, doğru mu, bir sutka ərzində bu problemlerden kaldırdı, hepsini həllilədi, gətirib təqdim eləyəndə dərhal işe götürdülər, başa düşdülər ki, oğlan yalnız biliyi yox, eyni zamanda qeyri-adi təfəkkürü var. Analitik təfəkkürü gözəldir, analitik təfəkkürde imkan verir ki, xətanı tez zamanda təhlil edib ortaya çıxarsın, həlləsin. Hal-hazırda dostumdadır ve ona soruşanda ki, ali təhsili harada almışsan? Deyir ki, doktor, inanırsınız, ali təhsilimin heç bir mənim işimə yaramadı. Mən 4 il vaxtımı itirdim. Ona görə ki, ali təhsili almaq üçün belə sevdiğim işin ardınca getmədim. Atam mənə təzyiq altında, məsuliyyət altında, institutda həmin fakültələri qəbul olanda onu o fakültələri yazmağa məcbur etdi. Mən də o 4 il institutda gedərkən yalnız qiymətləri alıb institutdan kəsilməyim deyən atamı mənə etibarını itirməmək məqsədilə oxuyordum. Hiss edirdim ki, bu mənim deyil. Ama o internet klubunda dostlarımın sayesinde günde 1 saat, 2 saat kompüter ilminə, proqramlaşdırmaya vaxt sərf elədim. Bax, o məni irəli apardı. Odur mənim bugünkü peşəmin bir nömrəsi. Halbuki o sahə üzrə mənim təhsil haqqında heç bir sənədim yoxdur. Yəni, heç bir demək olmaz. Ali təhsil sənədi yoxdur. Ama sonraki təlimlerde aldığı sertifikatlar təbii ki var. Deməli, qadağalar insanın istədiyinə nail olmağa yox, o çərçivələrdən kənara çıxmağına mane olur. Amma həddindən çox sui-istifadə edəndə və əsasən insan şəxsiyyətinlə bağlı, özgüvəninlə bağlı, sən bunu bacarmazsan, sənin gücün çatmaz, sənin ağlın çatmaz vesaire ifadə işlədiyində biz insanın identifikasiyasını körürük və insan bunu kənardan eşidənləri qəbul edirsə və onları həqiqət kimi qəbul edirsə, o onun özünün özünə qarşı inamına çevrilir və gələcəkdə ona eyni cür kömək eləməyin əvəzinə mane olur. Digər tərəfdən biz nəyin üzərində öyrənirik? Kabusların üzərində. Bunu vacibdir ki, o kabusları kimse bizi aşılasın. Biz özümüz bəzən hansısa çətinliklərlə üzləşəndə qorxular yaşayırıq. Başlayırıq bunu nə cür ifadə etməyə? Birdən belə oldu, onda mən nəyə gələm? Bəs belə olsa birdən, vay, çox qorxuludur. Birdən mən itirsəm, birdən mən də alınmasa. Və mən bugün bizim tələbələr arasında, belə yetkin insanlar arasında bu qorxuları çox görürəm. Kabuslar o qədər çoxdur ki, neyse itirə biləcəyini daha çox düşünürlər. Nəinki istədiyimi necə əldə edeyim. Ona görə bu qorxular da insanın diqqətini yayır, həyəcanını artırır və diqqətini tədrisə fokuslaşdıra bilmir. Kabuslar insanı məhdudlaşdırır qadağalardan daha çox. Ona görə ki, qadağalarla mübarizə olmaq daha asandır. Amma fobiyalarla, kabuslarla, qorxularla daha çətindir. Ona görə ki, əgər qadağalarla insan dərk edirsə, bu mənim fikrim deyil, mən bu fikri artıq özümə doğma saymıram. Niyə mən belə düşünməliyəm ki, artıq bu düşüncə mənə imkan vermir ki, öz biliklərimi inkişaf etdirim, bacarımı inkişaf etdirim. Və tez bir zamanda həll edə bilirsə, fobiyalardan bağlı elə deyil. İnsan deyir, mən bilirəm ki, mən qorxmamalıyam, təhlükəli deyil, amma qorxuram axı, fakt odur. Və yaxud digər tərəfdə insan deyir, bilirəm ki, o qədər də təhlükəli deyil, amma yenə də həyəcanlanıram, birdən pis oldu, axı xəta olsa, mən qəzaya uğrasam, uğursuzluqdan üzləşsəm, mən bunu dözə bilmərəm artıq. Bax, burada insanın kabuslarını biz dərk etməliyik ki, kabusları bəzən təhlükə ilə bağlı deyil. Təhlükə həqiqətən insanın orqanizminə, sağlamlığına, həyatına zərər gətirə biləcək bir ya hadisə, ya əşyadır. Bu təhlükədir. Obyektiv məntiqlə siz başa düşürsünüz ki, burada təhlükə var, o təhlükədən yayınmaq lazımdır, özünü sığortalamaq lazımdır. Amma təhlükə olmayan yerdə insan əgər qorxursa, bu yalnız kabuslardır. Misal üçün, səhnə qarşısına çıxış etmək. Öz şəxsi təqdimatını. Gəlin, mən sizdən bir söz soruşum, siz də ona baxın. Kim öz şəxsi təqdimatını apara bilir? Bax, səhnəyə çıxıb, özü barədə sərbəst danışa bilir. Özünün indiyə kimi nail olduğu ən böyük uğurlarını sadalaya bilir. Ən vacibindən başlaya bilir. Təsəvvür edin ki, dünya səviyyəsində məşhur psixanalitiklərindən birinə mən bunu soruşanda dedim ki, müəllim, çox gözəl mütəxəssissiniz. Sizin ən böyük həyatda nail olduğunuz nailiyyətlər nədir? Uğurlarınız nədir? Özünüzü o tərəfdən təqdim edə bilərsiniz. Sizin ən böyük titulunuz nədir?
İnsan deyir ki, ne bileyim, belə mənim üçün çətindir. Mən psixanalitikim, bu mənim peşəmdir. Nə alətlər, nəyə nəzərdə tutursunuz? İnsan sadalaya bilmədi, özünün ən böyük uğurunu. Amma gənc bir insan şəxsi inkişaf, deməli, Carnegie klubunda təlimlərdə olarkən natiqlik məşqlərində iştirak edib deyən, bu məşqləri keçibdir və o məşqlər üzrə öz təfəkkürünü formalaşdırıbdır. O gənc insana soruşanda ki, özünüzü təqdim edə bilərsiniz mi? Özünüzü təqdim eləsəniz nədən başlayarız? Deyir. İlk növbədə mən demək istəyirəm ki, 17 yaşımda mən instituta qəbul olarkən, baxmayaraq ki, bir il gecikdim müxtəlif səbəblərdən, amma istədiyim peşəyə çox yüksək balla qəbul oldum. Və tədris keçdiyim müddət ərzində, 4 il ərzində mənə 3 dəfə ayrı-ayrı kafedralarda elmi iş aparmağı təklif oldu müəllimlər tərəfindən. Və mən hər birisini qəbul elədim, amma tədrisimi bitirəndən sonra qərar verdim ki, daha ciddi qurumlara müraciət etməliyəm. Və mən o vaxtı Bank of Baku-ya müraciət elədim. İnstitutu təzə bitirmişdim. Bank of Baku-nun insan resursları departamentinin rəhbərinə xahiş elədim, mənlə əlaqə yaratsınlar. Ona dedim ki, mən biznes mühitində psixologiyanın inkişafı ilə məşğul olmaq istəyirəm və tətbiqi ilə məşğul olmaq istəyirəm. Ona görə sizin bankınızla əməkdaşlıq eləmək istəyirdim. Nədən başlaya bilərik? Həmin insan məni dəvət etdi intervyuya, biz görüşdük, tanış olduq, bir neçə psixoloji testləri müzakirə edədi və s. Və plan qurduq və başladıq əməkdaşlıq eləməyə. Bu gün mən karyeramın qurulmasında həmin özümün qərarımın nəticəsində, öz cəsarətimin nəticəsində verdiyim qərar və gedib o Bank of Baku həmin insan resursları departamenti rəhbərinin görüşmə borcluyam. Ondan öncəki bütün uğurlarım, həmənki bir günlük icra etdiyim uğurum qarşısında o qədər də böyük deyil. Onlar hamısı önəmli idi, amma bunlar hamısı hazırlıq idi ki, mən həmin günü özümü düzgün təqdim edə bilim. Və soruşanda ki, niyə görə siz belə başqa tələbələrdən fərqli olaraq daha cəsarətliydiniz və daha sərbəst müraciət edə bildiniz? Deyir, ona görə ki, mən öz üzərimdə işləyirdim. Şəxsi inkişaf, personal development, şəxsi inkişaf, yəni özünü tanımaq, özünü təqdim etmək, özünü dərk etmək, özünü yetkin insan kimi təqdim etmək, nə edə biləcəyini birinci diqqəti cəlb etmək. Amma yetkin insanlar mən görəm eyni zamanda günü-gündən də iş üçün müraciət edəndə deyirlər ki, mən nə iş tapşırsanız eləyə bilərəm. Soruşurlar ki, nəyə görə bilirsiniz? İnsan deyir ki, belə yəni ki, nə bilim, qeyri-adi bir şey bacarmıram, amma nə desəz öyrənə bilərəm, mənim qabiliyyətim yüksəkdir. Təbii ki, bu cür müraciət bu peşəkar təəssürat yaratmır. O işsiz qalmağının da səbəbini artıq özü də dərk eləməlidir. Siz əgər heç bir tələb olunan peşəkar bacarığa sahib deyilsinizsə, təhsiliniz varsa, diplomlarınız varsa, onlar sizin üçün bəlkə də yaxşıdır. Amma işə götürən insan üçün, işi sizə tapşıran insan üçün o yararlı deyil. İnsan əgər diş həkimi deyilsə, başqa sahədən təhsil alıbsa, siz gəlib desəz ki, bu insanı götürün diş həkimi vəzifəsinə, təbii ki, heç bir stomatologiya klinikası götürməyəcək. Deyəcək, əzizim, diş həkimi olmaq üçün bu yeni şey oxumalıdır. Siz birinci təhsilinizi alın, gəlin əvvəli sonu səhv salmayaq. Birinci təhsil almalıdır. Yaxşı mütəxəssis olmalıdır ki, biz müsahibədən üçün ən yaxşısını seçməliyik. Ondan sonra biz hələ götürə bilərik, əməkdaşlıq eləmək istəyirik yoxsa yox, qərarını ondan sonra verə bilərik. İndidən nə qərar verək? Bizdən heç bu qərarı gözləməyin. Eləcə də bəzi insanlar özü barəsində təfsəvvürü kabuslardan qurduğuna görə məndə birdən alınmaz deyərkən məntiqli düşünməyin əvəzinə bəzən kabusların üstünə gedərkən hazırlıqsız getdilər. Heç bir peşə sahib olmayıb yeni bir işə düzəlmək istəyir. Onu işə götürmürlər. Kabuslarından üzdəşdi. Kabusların dırnaq arası deyirəm, real olduqlarını qəbul etdi və qərar verdi ki, mən heç kəsə maraqlı deyiləm, heç kəs mənə kömək eləyəsi deyil və s. fikirlər. Bu fikirlər hamısı sayaqlama qədər yanlış fikirlərdir. Amma bu fikirlər onun özünə qarşı olan fikirlərdir, özünə qarşı olan qərarlardır və insan bəzən deyir ki, daha bir yer, bir daha heç ara mən müraciət etməyəcəm, heç ara CV-mi göndərməyəcəm. Bəs nə etməyi düşünürsən deyəndə deyir, bilmirəm. Və ondan sonra ümid bağlayır digər paralellərə. Bax, təcrübədən öyrənmək. Təcrübədən öyrənmək budur ki, hətta adi bir gəliz görünməyən bir sadə bir bacarıq belə virtuoz dərəcəsinə, virtuoz yəni ki, qeyri-adi peşəkar dərəcəsinə qədər inkişaf edə bilər. İnsan, bu peşə insanların baxmayaraq ki, gəlir mənbəyinə çevrilmir, amma bəzən o da ola bilər. Amma bu məşğuliyyət, belə deyim, son zamanlarda çox populyar olub. Niyə? İnsanın daxilindəki şuuraltı, bax, uğur qazanmaq, böyük nailiyyətlər əldə etmək bünövrəsini yaradır. Öz güvənini inkişaf etdirir.
Hansı ki mümkün olmayan bir işi görürlər. Daşları daşların üstünə qoyurlar və adi daşları çay daşlarının üstünə qoyaraq imarətlər yaradırlar ki, hansı ki ağla sığılmaz bir simetriyə sahib olurlar və dayanıqlı olurlar. İndi bu məşqələrdən biri olduğuna görə mən indiyə kimi 4 dənə daşı üstə qoya bilməmişəm. Yəni belə qeyri daşı. Və başa düşdüm ki, bu işdə səriştə əldə etmək üçün və nəticə əldə etmək üçün uzun-uzun müddət saatlarla bunu məşq keçirməlisiniz və birinci növbədə emosiyaları cilovlamalıdır insan, səbirli yanaşmalıdır, diqqətli olub analiz etməlidir. O tarazlığı da saxlamaq üçün o məşq yavaş-yavaş sizin peşəkar bacağınızı keçirməlidir. Və insan belə bacarıqlarda belə buna deyilir aktiv istirahət. Aktiv istirahət təcrübəni insanın artırır. Amma o təcrübə, bu məşqdə əldə etdiyi təcrübə, belə baxarsınız ki, biznesdə ola bilər ki, heç əlaqəsini tapmaya bilərsiniz. Amma biznesdə də əlaqəsi var. Ailə münasibətlərində də eyni daxili qarmoniyanı tapan insan o qarmoniya yanaşması ilə çalışır, ailədəki də problemləri təmkinli analiz edərək həll eləsin. Ona görə ki, onun artıq bu təcrübədə qazandığı əsas fikir var. Mümkün həyatda mümkün olmayan bir şey yoxdur. Bu fikir özünə odaklandısa, insanın identifikasiyasında mənim üçün həyatda mümkün olmayan heç bir şey yoxdur. Mən bilirəm ki, düşünsəm, hər hansı çətin vəziyyətdən belə çıxış yolu tapa bilərəm. Mümkün olmayan da etmək yolu olmalıdır. Sadəcə bugün mən onu mümkün olmayan kimi tanıyıram deyən insanlar, bu fikir, bu identifikasiya imkan verir ki, insan heç vaxt ruhdan düşməsin və həqiqətən də hər zaman çıxış yolunu tapsın. Nə qədər də çətin durum olmasa, nə qədər də reallıq çətin görünsə də. Digər tərəfdən insanlar bəzən qərarlar verir. Qərarlar verir və identifikasiyanın digər tərəfdə var. İnsan başa düşür. Hər şey dərk edir. Amma dərk edəndən sonra insan qərar verərək, axı həyatı mən idarə edirəmsə, mən qərar verirəmsə və mən onun öhdəliyindən gəlməyi öz üzərimə götürürəmsə, deməli, mənim həyatımı mən idarə edirəmsə, deməli, həyatımı da mən daşımalıyam, məsuliyyət də mənim üzərimdədir. Bax, bu məsuliyyət yükü qərardan sonra formalaşır. Bir çox insanlar o məsuliyyətin öhdəliyindən gələ bilməyəcəyindən qorxurlar və o məsuliyyətdən qaçmaq üçün də nə edirlər? Məsuliyyəti kənar insanların və kənar obyektlərin üzərinə yönəltməyə meyillidirlər. İnsanlar hər zaman kənarda hansısa bir məsuliyyət mənbəyini axtarırlar. Özlərində yox. İnsanların çoxsuna məxsus xarakterdir. Deməli, identifikasiyasını düzgün formalaşdıran, yəni mən qərar verirəm hansı insanla bugün istirahat edeyim. Əgər mən seçmişəm ki, yaxşı nədir, pis nədir və o yaxşı olanlarla bir yerdə oluram, pis olanlarla uzaqlaşıram. Deməli, mən istədiyim vaxtı dəyərlərimi dəyişə bilərəm. Hər insan bir gün ərzində öz həyatını bir kompüter format elədiyi qədər sıfırdan formalaşdıra bilər, dəyişə bilər. Bunun üçün lazımdır bir an qərar vermək üçün, bir gün o qərarları başlasın tətbiq etməyə. O qərarlarını kimlərlə asılıdırsa onlarla paylaşsın. Kimlə ayrılmaq istəyirsə o qərarlarını versin. Kimlə yaxın olmaq istəyirsə onlarla yenə də paylaşsın. Bax, beləcə insan həyatını dəyişə bilər. Bu evdə yaşayırsınız, bu evi satdınız, başqa ev aldınız, başqa həyərə keçdiniz. Nə dəyişildi? Sizin üçün dəyişilən oldu ki, siz hiss etdiniz ki, həyatınızı özünüz idarə edirsiniz. Hələ ki, bu qərarı verməmişsiniz, sizdə belə bir hiss yaranır ki, bu evdə yaşayırsınız, bu ev sizi idarə edir və sizin buradan başqa axı bu həyatınızdır, buradan başqa axı yaşayış yeriniz yoxdur. Sizdə elə bir təfəkkür yaranırsa ki, hansısa mühit, hansısa bir məkan sizə təsir edir, hansısa bir birlik, hansısa bir cəmiyyət sizə təsir edirsə, qərarlarınızı sərbəst verə bilmirsiniz və sizi məhdudlaşdırır. Deməli, siz o mühidə o qüvvəni özünüz vermişsiniz. Siz dərk eləyəndə ki, o mühit sizi idarə etmir, siz o mühidə idarə edirsiniz, siz o mühidə uyğunlaşmaq üçün bunları özünüzə aşılırsınız, o mühidi dəyişə bilərsiniz. Bəlkə qeyd elədim ki, misal evini burada satır, başqa həyatda evini alır, başqa ünvanda ev alır. Ora keçir, başqa həyatda başqa insanlara tamamilə başqa təfəkkürdür, başqa cür yaşamağa başlayır. Və hətta bir şəhərdən o bir şəhərə köçmək də insanlara bu təkanı verir. Başlayırlar, yeni bir insanın kimi yeni bir həyata yaşayırlar. Özləri tez-tez bunu deyirlər. Mən köçürəm başqa şəhərə, orada mənim üçün yeni həyat başlayır, mən sıfırdan başlayıram yeni həyatı yaşamağa. Bu qərarı vermək üçün əslində qalsa başqa yerə köçməyə də ehtiyac yoxdur. Qərarı insan öz təfəkküründə verir. Yenə də dörd divardır, o daşlar sizə təsir etmir.
Amma bunu dərk etmək üçün, o qərarı vermək üçün cəsarət tapmaq çətindir və ona görə insanlar çox vaxtı məsuliyyəti öz həyatı üzrə və qərarları verməyə görə çalışırlar özlərindən kənara atsınlar. Gəlin baxaq nəyə ən çox insanlar məsuliyyəti öz üzərinə atırlar. İnsanlar deyirlər ki, mən qərar verərdim, amma taleh imkan vermədi. Taleh deyirlər, taleh sadəcə bir personajdır, avatardır. Taleh belə gətirdi. Qismətimdə bu yazılmış, qismət beləymiş. Amma bunu kimsi dedi? Dini mövqeydən də araşdırsanız, görəcəksiniz ki, tam başqa bir həqiqət var. Əksinə, bizim hər birimizə ən böyük sərvəti öz həyatınla bağlı qərarları verməyə və o qərarların ardınca getməyə iradə verilibdir bizə. Bu iradə sözü də həmən ki, bizim avatar iradən də xasiyyətlə məxsus olan bir xüsusiyyətdir. Biraz sonra onlara gəlib çıxacaq. Deməli, o təfəkkür bizi idarə edirsə, biz o təfəkkürün sahibiyik. Ona görə bu iradə verilibsə bizə, bu iradəni imtina etmək təzdən hansısa bir vasitə ilə məsuliyyəti həyatımızda baş verənlərə görə məsuliyyəti Allaha mı, qonşulara mı, valideynlərə mi aşılamaq ki, bax, onlar elədilər, bu insanı həmənki mühitdə qeyri-müəyyənlikdə saxlayır, yəni aslı vəziyyətdə saxlayır. Əgər insan şikayətlənirsə, tez-tez ki, mən oxumaq istəyirdim, imkan vermədilər, mən işləmək istəyirdim, imkan vermədilər, mənə qadağa elədilər, bunlar hamısı var, amma son qərarı yenə də insan özü verirdi. Əgər o məqamda o insan elə dərk etmirsə, elə düşünmürsə və onun üçün əsasları çoxdur. Misal üçün, bir xanım deyir ki, mən bunun 8 yaşım var idi, məni güclərə verdilər, nə danışırsınız? Mən yox deyə bilərdim mi heç? Bilirsin mən neyin yerdilər? Bu məqamda biz dərinə nəfəs alıb deyirik ki, bilirik. Yəni, niyə görə mən dərinə nəfəs aldım? Ona görə ki, xanım hələ də o mövqeydədir. 18 yaşında ailə qurdu, güclə verdilər, döyə-döyə əlini bağladılar. Bəlkə də indi 35 yaşı var. İndi ki, əllərini qolunu bağlayan yoxdur. 18 yaşından 35 yaşına kimi eyni həyatı davam etməyə ona məcbur edən nə idi? O deyirdi ki, atam icazə vermirdi. Hələ də atanız icazə vermir. Atanız bundan sonra da icazə verməyəcək. Ona nədən şikayətlənirsiniz? Həyatınızı nəyə dəyişmək istəyirsiniz? Sual verəndə insan deyir ki, atam icazə versə, yəni fikir verdiyiniz kimi belə məqamlarla üzləşəndə, insan hər hansı bir sahədə həyatından narazılıq bildirəndə, o narazılığı dəyişmək üçün, əgər öz həyatına görə, öz mən bu həyatın sahibiyəm, mən öz həyatımın qərarını verən şəxsəm, mən qərar verirəm demirsə, bunun qürurla, bunun təkəbbürdən heç bir əlaqəsi yoxdur. Tamamilə başqa şeylərdir. İdentifikasiya məni tanımaqdır, məni başqalarından üstün tutmaq deyil. Yəni, başqalarının da, hər bir insanın da öz mənliyi var, məni var, hər birimizin də öz arzularımız var. Belə deyil, əgər siz öz mənlinizi tanıyırsınızsa, siz xoşbəxt insansınız. Amma siz başqalarının mənliyini başlayırsınız alçaltmağasa, öz mənliyinizi başqalarından üstün sayırsınızsa, siz bədbəxt insansınız. Ona görə ki, insanlar belə adamlardan uzaqlaşırlar. Onların davranışı artıq, davranışı qeyri-etik olur, başqalarını təhqir edici kimi görünür və yekəxanlıq kimi görünür. Ona görə də insanlar uzaqlaşırlar. Amma özünü tanımağı bu xoşbəxtçilikdir. Digər tərəfdən bayaq dedim ki, məsuliyyət qərarı. İndi keçək bizim avatarlara. Dediyim kimi, iki insan təsəvvür eləyin. Bizim dostlarımızdır, gənc insanlardır. Birinin adı təsəvvürün ki, talihdir. Bu iki avatar bizə kömək eləyəcək ki, indi bir misal üzərində baxaq. Bu birisi xanımsa iradədir. Adlarından oxşar olduğuna görə eyni avatarların da eyni həyat tərzi və xasiyyətləri var. Onların həyat tərzləri fərqlidir. Talih gənc insandır və Talih çox azadlığı sevəndir və əvvəlcədən çox şey planlaşdırmaq xoşlanmır. Talihə deyəndə ki, Talih, bunu yaz, qeyd elə, yaddan çıxmasın. Deyir ki, mənim yaddaşım yaxşıdır. Mən heç vaxt yazmıram. Belə bir vərdişim yoxdur. Heç sevmirəm yazmağı. Belə də ki, yadında qalmamışsa, mənə lazım deyil də. Talihin belə azadlıq sevər bir davranışı var. Eyni zamanda Talih qumar oyunlarını çox sevir. Mərc etməyi sevir. Bir söz deyəndə deyir ki, mərc gələk, gəl baxaq kimin bəxti gətirəcək. Bəxtini yoxlamaq üçün çox cəhdlər aparır. Eyni zamanda Tali bəzən avtomobili çox sürətli idarə edir. Gənc olmağına baxmayaraq, özünü həmişə riskə atır. İradə deyəndə ki, bu yolda bu sürətini idarə etmək olmaz, təhlükəlidir. Tali deyir ki, harada qırlar, qırlar.
Tanış gəlir bu ifadələr. Qismətindən yazılıbsa onun artıq olası deyil. Və bu cür ifadələr deyərək Tale məsuliyyəti öz boynundan atır. Hər zaman. İradə əksinə tam fərqli xasiyyətlidir. İradə həmişə deyir ki, mən heç vaxt ətrafdakı insanları pisləmirəm. Və əgər nə isə istəyirəmsə, həyatda nəyə nail olmaq istəyirəmsə, birinci düşünürəm. Heç vaxt hərəkətlərdən başlamıram. Sonra ona nail olmaq üçün özümə bir plan qururam və o plan üzrə hal-hazırda nəyim çatmırsa, onun hansı biliklərim, bacarıqlarım çatmırsa, onları təkmilləşdirmək üçün uyğun bir mütəxəssislər axtarım. Həmişə təkmilləşirəm. Mən belə düşünürəm ki, insan hər zaman nəyisə öyrənməlidir ki, hər zaman növbəti addıma çata bilsin. Və ona görə mən hal-hazırda çalışsam belə, hal-hazırda gənc olmağıma baxmayaraq tədrisimə davam edirəm. Hələ bir çox şeylər dünyada mənim üçün maraqlıdır. Bir çox şeyləri bilmirəm. Öyrənməyə üstünlük verirəm. İradə heç zaman demir ki, mən bəxt oyununu oynayacağam. İndiyə kimi iradə bir dəfə də lotereya oynamayıbdım. Bilərsiniz? Onu deyəndə ki, lotereya oynayırsan, deyir, niyə? Deyir, birdən bəxtin gətirdir. Bəli, 1 milyon insan lotereya oynayır, birinin bəxti gətirir. Qalanların heç birinin bəxti gətirmir. Məncə bu lotereya bəxt oyunu deyil. Say etibarıyla insanların bəxti olmadığını onlara sübut eləmək oyunudur. Məntiqi baxımından 1 milyondan bir nəfər olursa, 999 min insan və 999 əlavə insan da bəxti gətirmədiyindən əmin olur. Məncə bu insanların bəxti olmadığını insana sübut eləmək üçün ən yaxşı vasitələrdən biridir. Mən də istəmirəm ki, kimsə mənə sübut eləsin ki, mənim bəxtim yoxdur. Məncə bəxti sınamaq üçün insan gərək heç olmasa o bəxti əldə etmək üçün hazırlaşsın. Qəliz cavabdır, ona görə ona heç bir lotereya təklif eləmirsiniz. Avtomobili heç vaxt sürətlə idarə etmir. Soruşanda niyə? Deyir, niyə də sürətli idarə etməliyəm ki? Niyə görə təhlükəli idarə etməliyəm? Mənim üçün məntiqli bir əsas gətirə bilərsinizmi? Misal üçün, biz sürətdə 50 ilə yox, 60 ilə getsək, bəlkə də bir 10% daha tez vaxtımıza qənaət eləmiş olarıq, amma risklərimizi 50% artırmış olarıq. Həyatınız sizin üçün o qədər mi dəyərsizdir ki, siz 60% riskləri artırmaq istəyirsiniz? Həyatınızı itirmək risklərini. Məncə bu çox məntiqsiz və mənasız bir sualdır. Ona görə xahiş edirəm, mənə elə suallar bir də verməyin. Təfəkkürümü elə suallardan doldurmaq istəmirəm. İradə biraz qəliz insan kimi görünə bilər. Amma əslində qalsa çox gözəl yumor hissi var. Ona görə ki, iradə düşünür ki, arada bir zarafat etmək, istirahat etmək çox faydalıdır. Talə isə deyir ki, mən onsuz da bütün günü həyat bir istirahatdır mənim üçün. Hara gedirəm, istirahat edirəm. Heç vaxt özümü gərgin hiss etmirəm və gərgin hiss etməyə ehtiyac duymuram. Amma gəlin görək, Talehin kariyerası və iradənin kariyerası nə ilə fərqlənir? Hansı nəticə göstərə bilər? Həm şəxsi həyatda, həm də ki, iş dünyasında. Bu təfəkkür sahiblərində. Deməli, Taleh qismətə inanır. İradə isə təfəkkürə. İndi, niyə belə oldu? Sualı yarananda siz təsəvvür eləyə bilərsiniz ki, iradə nə deyəcək, Taleh nə deyəcək. Hər hansı bir hadisə baş verəndə Taleh deyir ki, görürsən, niyə belə oldu? Ya da Talehdən kimsə soruşanda, niyə axı belə oldu? Taleh deyir, qismət və əsl səbəbini heç vaxt öyrənə bilmir. Ona görə ki, ona maraqlı deyil artıq. O məsuliyyəti o hadisəyə görə kiməsə yönəltdi və eyni hadisələri, eyni faciələri təkrarla davam eləyir. İllər ötdü. Və Taleh üçüncü dəfə ailə qurandan sonra yenə də xoşbəxt olmadığını dərk elədi. Deyir, axı, niyə belə olur? Niyə mənim qismətim belə insanlar çıxır axı? Niyə elə olur ki, mən yenə də bədbəxtəm, yenə də xoşbəxt deyiləm? Axı, bu üçüncü dəfədir mən böyük arzularla sevib ailə qurdum. Mən artıq yeni etmə Taleh deyiləm. Mən artıq birazdan təqaüdə çıxacam, yaşlı insan olacam. Nə qalıb ki, 50 yaşıma? Niyə görə mən xoşbəxt deyiləm? Və dönə-dönə baxır, yenə də çox düşünmədən eyni cavabı özünə səsləndirir. Qismət. İradə sələ deyil. İradə ailə qurmamışdan öncə, sevdiyi insanla tanış olanda, o insan həqiqətən də necə bir insan olduğunu çox diqqət yetirdi. Başqa insanlarla davranışda çox mədəni, zadəgən insan olduğunu sübut elədi. Və iradə məhz bu xüsusiyyətinə görə onu sevdi. Və
ailə münasibətləri ilə bağlı fikirlərini öyrənərkən o insanın nə qədər səmimi olduqlarını da qeyd elədi. Başa düşdü ki, bu insan sadəcə iradənin xoşuna gəlmək üçün deyil, həqiqətən inandıqlarını paylaşır. Və ona görə iradəyə öz hisslərini etiraf edəndə, iradə götür-qoy eləyəndən sonra dedi ki, məhz elə sənin kimi insanla mən düşünürəm ki, mən xoşbəxt ola bilərəm. Mən də sənə qarşı, bax, sənin xasiyyətlə görə, sənin dəyərlərlə görə mən də uyğun hesab edirəm. Mən də özümdən yaşda böyükləri təhqir etməyi sevmirəm. Mən də özümdən yaşda kiçikləri alçaltmağı sevmirəm. Mən də insanlarla danışarkən o davranış mədəniyyətini qoruma düzgün sayıram. Mən də mübahisə etməyi sevmirəm. Mən də mübahisəni edənləri biraz kənardan baxaraq deyirəm ki, bu insanlar yəqin ki, nəsə itiriblər ki, o mübahisəyə başlayıblar. Çox gülməlidir, bizim hətta maraqlarımız da eynidir. Mən də özlərimdə işləməyi sevirəm və hal-hazırda da sənin maraqlarından, mənim maraqlarım da uyğun gəlir. Biz hər gün bir-birimizlə nədənsə danışmaq üçün mövzu tapa biləcəyik. Bizim həmrəliyimiz uzun ömür sürə bilər. Və ailə qurur həmin insanla, onların bir-birindən gözəl övladları olur. Və övladları da olduqca onların tərbiyəsi ilə bağlı çox ciddi bir plan qururlar. Onların təhkimləşməsi ilə bağlı, peşəkə bacaqlarının rəhbəsinə bağlı, uşaqları bağçaya aparmaqla bağlı və s. Onların həyatı elə rəngərəng keçir ki, onlar necə qocaldığını hiss etmirlər. Və bir anda deyirlər ki, sən xəbərin var, biz uşaqları böyükdə evləndirdik ikisində. Yoldaşına deyəndə bunu iradə. Yoldaş deyir ki, bu 50 il necə keçdiyini mən hiss etmədim. Elə bil, dünən evlənmişdik. Hər gün eyni gözəl sözlər, eyni mən səni sevirəm. Mən buna görə səni daha da çox sevirəm. Bax, bu xasiyyətə görə səni həmişə sevirəm. Eşidə-eşidə 50 il gəlib keçdim əzizim. Deyir, bəli, bəli, biz yaşlanmışıq artıq. Və talihə rast gələndə təsadüfən talihə deyir ki, necəsən? Deyir, əş, mən bu həyatda qismətim gətirmədim. Həmişə deyir, mən həyatımda elə adamlar qismətimə gəlib çıxırdı ki, ondan sonra iradə deyir, sən yəqin ki, vaxtilə ilk dəfə bu səhv eləyəndə şəxsi həyatla bağlı problemin olanda yaxşı psixologa müraciət eləməmsən ki, sənin təfəkküründə olan problemi, niyə görə belə insanlarla münasibət qurduğunu, niyə görə münasibətlərin belə dürüst olmadığını analiz etməmsən deyən, o səhvləri özün tərəfindən necə qarşısını ala bilərdin deyən, onu görməmsən və ona görə təkrar-təkrar eyni səhv etmirsən. Təəssüf ki, sən vaxtında mənə məsləhət üçün müraciət eləmədin. Mən sənə öz psixologun kontaktlarını verərdim. Bunu mənə biraz əlavə elədim. İdarəetmə baxımından. Talih öz həyatını idarə edə bilirmi? Talihin öz həyatı öz aləmində bax belə görünür. Bir çox insanlar da yanlış təfəkkürə sahib olurlar. Uşaqlıqdan onlara müxtəlif təfəkkürü aşlayırlar və düzgün aşlamırlar. Misal üçün, dini təfəkkürü aşlayanda bir çox insanlar yanlış qəbul edirlər. Elə bilirlər ki, dini dəyərlər onların bir öz həyatı üçün cavabdehliyi boynundan atmaq üçün vasitədir. Talih üçün din elə budur. Talih üçün din odur ki, mən Allaha inanıramsa, deməli Allah mənim əvəzimə hər şeyi gözəl təşkil edəcək mənim həyatımda, mənim arzularım istədiyi kimi reallaşacaq. Amma mən bunun üçün heç bir əmək qoymayacaq. Talihin dinə belə yanaşması ticari münasibətlərdir, yeni etmə münasibətidir. Ona görə də nə qədər də məsuliyyəti kənar qüvvələrə, Allaha, bəxtə, qismətə və yaxud dostlarına yönəlsə də ki, dostlarım mənə kömək eləmədi, mənə vaxtını dəstəkləmədilər, valideynlərim kömək eləmədi, talih öz həyatını özü idarə etmədiyini hiss edir. Hətta iş yerində belə işə düzələndə onun şirkət rəhbəri tərəfinin aslı olduğunu hiss edir. O həmişə deyir ki, vəzifəmi artırmalar, maaşımı artırmalar və bu cür şikayətlərlə yaşayır. Ona görə ki, o maaşını artıra bilməz. Amma yadınızda da iradə nə deyirdi? İradə deyir ki, mən maaşımı artırmasalar, mən artıq dərəcəm artıbdır. Mən əvvəl 3-cü dərəcəli mütəxəssis idim, indi 1-ci dərəcəli mütəxəssisəm. Kənan bəy, mənim kimi mütəxəssis Azərbaycanın tapılmayan mütəxəssisləridir. Əgər mən maaşımı sədri qaldırmasa, mən təklif irəli sürəcəm. Ayın sonunda ərizəmi yazıb başqa müəssisəyə gedəcəm. Məni kimi mütəxəssis başqa müəssisədə də qəbul etməyə hazırdılar. Niyə də mən bir şirkətə and içmişəmmi ki, ömrüm axıra kimi bu şirkətdə çalışacağam? Yox, təbii ki, elə deyil. Mənə dəyər verilmirsə, mütəxəssis kimi mənim peşəkar dərəcəmi uyğun qiymətləndirilmirsə, mən öz karyeramın bir şirkətə qarşı sadiqliyimi sübut eləmək məqsədindən ömür boyu bir müəssisədə qalıb eyni maaşı almağa razılaşmaram qətiyyən.
bu düzgün deyil. Ən aşağısı özümə qarşı. Amma Talih deyir ki, hara gedim ki? Buradan da məni çıxartsalar, sonra iş tapmaq bilirsin nə qədər qəlizdir. Elə bilirsin, iş tapmaq asandır. Məni kim götürəcək axı? Burada heç olmasa işləyirəm. Ona görə Talih həmişə işini itirmək qorxusunu yaşayır. İradə isə həmişə bundan sonra hara inkişaf edim deyə təfəkkürünlə düşünür. Yəni həyatını idarə eləyə bilmədiyini düşünəndə, özünün aslı olmayanda, insan həqiqətən həyatında nəyisə dəyişmək istəyəndə bilmir axı nəyi dəyişsin. Onun o mən özüm idarə etmirəm öz həyatımı, bu mənim qərarlarımdır, bu mənim seçimimdir deyə bilməyəndə, boynuna almayanda o seçimlərində qurbanı olur. Ona görə ki, axı, əlində deyil sənətlər idarə etsin. Özünü marionetka kimi hiss edir. Qeyri-müəyyənlik Talehin həyatını eyni zamanda tək karyerasına bağlı deyil. Öz qəlbində də o qeyri-müəyyənlik içində yaşayır. Talehi ən çox incidən, ən çox narahat eləyən daimi yaşadığı qeyri-müəyyənlikdir. Qərarlarını özü verə bilmirsə, bir çox məsələlərdə ətrafda onun həyatında baş verənlər onun ixtiyarının aslı olmadığına inanırsa, deməli, onun inandıqlarına uyğun da həyatında yaşayır. Necə yaşayır? Gələcəyi onun üçün qaranlıq kimi görünür. O deyir ki, nə planlaşdırırsan planlaşdır, həmişə planların istədiyin kimi olmayacaq. Sən planlarını heç kəs nəzər almayacaq. Nə qədər plan qurursan, nə məqsədi var ki? Nə xeyri var ki? Məqsədlərin dəqiqliyi. Talih məqsəd qoyanda çox vaxtı qeyri-adi məqsədlər qoyur. Misal üçün, Talih bir dəfə özünə qarşısında məqsəd qoymuşdu və bir təlimin birində iştirak edəndə demişdi ki, mən istəyirəm Range Rover alım. Həh, mən istədim, məqsəd qoydum. Qarşıma məqsəd qoymuşam. Gələn ilin axırına kimi özümə Range Rover alacağım. Hə, nə oldu? Sizcə bu məqsədi qoymaqla o məqsədə nail olacağım? Hamı gülümsədi, dedi ki, Talih, sənin məqsədlərin dəqiq deyil. Deyir, da bundan da dəqiq Range Rover alacağım. Deyir, sən özün nə edəcəksənlə bağlı, sən özün nə edəcəksən ki, o Range Rover almaq üçün, istədiyin qazancı əldə etmək üçün nə etməlisən ki, ona gəlib çatasan ki, Range Rover ala biləsən. Sən o təfəkkürü hələ ki formalaşdırmamsan, sənin məqsədlərin düzgün təyin olunmayıbdır. Sən yalnız alıcı təfəkkürünə yaşayırsan ki, milyardın da olsaydı hara xərcləyəcəyini düşünürsənsə, sən heç bir zaman o məqsədə nail olmayacaqsın. Axı, Range Rover almaq böyük bir istedad, zəka, əmək tələb etmir. Amma o Range Rover'in arzundursa, o avtomobili çox sevirsənsə o markanı, sən o avtomobili almaq üçün onun qiymətini öyrənməlisən və ondan sonra onun qiymətindəki məbləği qazanmaq üçün hansı peşəyənlə, hansı işlə məşğul olmalısın, hansı plan qurmalısın ki, hansı tezliklə gələn bu vaxtında sən eyni pulu qazanıb o istədiyin arzunu reallaşdıra bilərsən. Bax, belə plan qursan və bunun üzərində də çalışsan, bəlkə də sən gələn bu məqsədini hal ola bilərsin, bəlkə də daha tez. Talih bunu düşünmədi. Amma onunla bir yerdə təlimdə iştirak edən gənclər bir neçə il sonra sahibkarlar oldular. Öz işlərini açan gənclər idi. Təzə startap açmışlar, təzə biznes açmışlar. Heç inanmırdılar ki, onların işləri çox böyük bir dövrə olar, amma böyüdü bu işləri. Və həqiqətən dostlarından biri Range Rover almışdı. Talih onu görəndə deyir ki, Range Rover mənim arzum idi. Mən həmişə bu maşını sevmişəm. Mən istəyirdim ki, mənim gələcəkdə belə maşınım olsun. Dostu deyir ki, hə, amma məqsədin yox idi. Gələndə başladınız, məqsəd. Məndən heç nə asılı deyil. Məndən asılı olan hər şeyi mən eləmişəm. Talihin təfəkkürü budur. Axı, Talih neyə bilərdi bundan başqa? Arzu elədi də, məqsəd qoydu da qarşısına. Eyni təlimdə də iştirak elədi həminki insanı. Amma belə ifadə edir ki, o olan bəxti gətirdi. Mənim isə bəxtim gətirmədi. Bəxt məsələsi. Və ona görə də Talih öz gələcəyinlə bağlı sabah nə ola biləcəyini, işdən qovula biləcəyini, işsiz qala biləcəyi, pulsuz qala biləcəyi, tənha qala biləcəyi və o halda ki, ətrafda heç kəs ona dəstək olmasa, onda nə edəcəyini heç təsəvvür belə eləyə bilmir və ona görə gərginlik yaşayır və hər zaman birdən bunu itirdim, birdən bunu itirdim, birdən bu olmadı, birdən bu olmadı, birdən bu kömək eləmədi, birdən o eləmədi deyə insanlardan asılılığını hiss eləyərək, dərk eləyərək təşviş yaşayır. Ona görə də Talih üzünü qırxmır, saçı dağınıqdır, həmişə yüngül depressiyası var, həyəcan içində yaşayır. Hə, amma bayaq dediyimiz kimi iradə elə deyil. İradən əsas prinsiplərindən biri şablonların qırılmasıdır. Yəni, insanların çoxsa deyirsə ki, stereotiplərimiz var, şablonlar var. İradə deyir ki,
bu şablon düşünceler size imkan vermir ki öz təfəkkürünüzü inkişaf etdirəsiniz. Gəlin biz şablonu düşünməyək, məqsədə yönlü düşünək. Və iradə qarşısına bir məqsəd qoyanda birinci növbədə o məqsədə nail olmaq üçün və yaxud qeyd edədim kimi tədris, hansı bilik və hansı bacaraqlara bu məqsədə çatmaq üçün lazım olan bacarıqlara nail olmağa ehtiyac var. Və məhz onları təcrübə keçirmək üçün onları tədris edir. Onları öyrənəndən sonra təcrübəyə başlayır. Təcrübədə eyni öyrəndiklərini tətbiq elədikcə, yəqin ki, başa düşürsünüz ki, iradənin sevinci yerə göyə sıxmır. Ona görə ki, başa düşür ki, artıq təcrübədə də bu işləri bacarırsa, artıq bir müddətdən sonra istədiyi məqsədə öz təşəbbüsü nəticəsində, öz təfəkkürü nəticəsində əldə eləyəcək və nəhayət nəticə və təcrübə əldə eləyəndən sonra eyni nəticə sahib olmaq, çatmaq iradə üçün artıq bir arzu deyil. İradə üçün bu sadəcə bir vərdişdir. İradə üçün deyəndə ki, nəsə mümkün deyil, o deyir ki, bu şablon düşüncələri yığışdırın. Niyə görə? Ona görə ki, deyir ki, mümkün deyil sözü ilə siz mövzunu təhlil etmədən bağlayırsınız. Siz başa düşürsünüz ki, sizin təfəkkürünüz bu mövzunu bağlamağa meyillidir. Siz bu sualı verməlisiniz. Bu məqsədə necə nail olmaq olar? İkinci sualınız bu olmalıdır. Əgər bunun kimi məqsədə dünyada heç olmasa bir nəfər nail olubsa, deməli bu məqsədə nail olmaq yolu var. Və mən o yolu o insandan öyrənməliyəm. Üçüncü variant. Əgər dünyada indiyə kimi bu məqsədə heç kəs nail olmayıbsa, biz birinci növbədə öyrənməliyik ki, niyə bu məqsədə nail olmaq istəyən insanlar heç biri nail olmayıblar. Nəticədə biz onların səhvlərini aşkar eləyəndən sonra hansı səhvlər onlara imkan verməyib bu məqsədə nail olmağa. Biz eyni səhvləri təkrar etmədən o məqsədə daha tez nail olmağa şansımız artır. Və bu düzgün təfəkkürdür. Bugün dünyanın ən zəngin insanları belə bu təfəkkürü eyni ifadə edirlər. Siz də yəqin ki, Düşün və Zəngin Ol adlı bir kitabı rast gələ bilərsiniz. Və onun kimi uğur barəsində, maliyyə uğur barəsində, biznes uğur barəsində, şəxsi uğur barəsində, idmançıların uğurları barəsində sorğu aparanda görəcəksiniz ki, eyni təfəkkürdür, amma sahələr fərqlidir. Eyni zamanda mən çox sadə bir məqsədlərdə deyim. Vacib deyil ki, siz kariyerda milyonlar qazanmaq arzu eləyəsiniz, yaxud siz hansısa bir elmi ixtira eləyəsiniz. Yetər ki, sizin istəkləriniz, misal üçün, ailə münasibətlərlə bağlı olsun. Yetər ki, siz arzu eləyəsiniz ki, misal üçün, şəxsi inkişafla bağlı və şəxsi həyatla bağlı. Sizi insan kimi, sizi bir fərd kimi, şəxsiyyət kimi siz sevə biləcəyiniz qədər sevə bilsin, bir insanla münasibətiniz qurulsun və onunla birlikdə xoşbəxt həyat yaşayasınız. İnanın ki, siz buna nail olduğunuz şəkildə biznesdə, kariyerada uğur qazandığınız qədər o uğur sizə həmişə sevinç hissi yaşadacaq, uğur hissi yaşadacaq. Üstəlik, bir çox iş adamları deyirlər ki, şəxsi həyatda uğur qazanandan sonra onların motivasiyası və biznesdə də uğur qazanmağı şansı artıbdır. Ona görə ki, arxa cəhbə deyirlər ki, möhkəmdir də belə, hərbidə belə deyirlər, arxa cəhbə möhkəmdir. Yəni, evə gələndə insan istirahat edir, motivasiya alır, dəstək alır. Hə. Deyəsən, suallar var idi. Tak. Nəticələrin motivasiyası iradədə həmişə eyni olur. Sevinc duyğusu, özgüvənin inkişafı, günü-gündən daha da çox özgüvəni artır və sərbəstliyi. Bu dünyada daha çox nəyə nail ola bilər? İndi yekun sual. Siz iradə olmaq istəyirsiniz, yoxsa talih? Hansı təfəkkür sizə daha yaxşıdır və əgər siz iradənin yox, talihin düşüncələrinə oxşar özünüzdə düşüncələr tapınızsa, dəyişməyə başlamaq zamanı var, zamanıdır. Siz sadəcə qərar verməlisiniz ki, nə zaman başlayaq bu dəyişiklərə? Bununla mən istəyirəm birinci növbədə sizə izləyicilərə minnətdarlığımı bildirim ki, bir saatin biraz çox məni dinlədiniz. Və burada iştirak elədiniz. İkinci mərhələdə də mən istəyirəm indi səsləri açım. Kimin sualları varsa, hətta səsli də suallarını səsləndirə bilərsiniz. Çalışıram qısa-qısa suallarına cavab verim. İndi bu günə qədər talih olanlar kommentləri oxuyuram. Düzdə hamısını çatdıra bilmirəm oxumağa. Bəli, bəli, buyurun. Bəli.
İlkan İbayev seferimiz elini kaldırıp da sualınız varsa buyurun. Mikrofonunuzu yandırabilirsiniz ve sualınızı sesli verebilirsiniz. Kenan Müəllim, Bəli. salam. Uğurlar olsun. Çok güzel idi. Minnettarım. Tamam, yaxşı olur inşallah. Kenan Müəllim, o identifikasiya var ya, bir yaxud danışdığımız mövzu. Mən. Yani, bəzi insanda o egoistliyə yol açmaz şuraq. Yani çoxlu mən demək, həmişə diqqət, yani öz qərarları, həmişə mən. Yani, ətrafı o qədər düşünməz hala gələ bilər mi o qədər? Yani, bunun qorxusu var mı? Yox, elə bir qorxu yoxdur. Siz dediniz egoizm bir sağlam təfəkkür özünü təyin etməkdən başlayır. Əgər siz bilirsiniz adınız nədir, bu sizin egoizmini gətirib çıxartmır. Bayaq qeyd elədim kimi, əgər insan öz istədiklərinə nail olmaq üçün nəsə eləyirsə, bu egoizm deyil. Bu məqsədə yönlü olmaqdır, bu özünü tanımaqdır. Amma insan öz məqsədlərinə nail olmaq üçün onu başqaları tərəfindən icra olunmağını başqalarından tələb eləyirsə, bax bu egoizmdir. Biraz dəyərlər fərqlidir. Ona görə bayaq dedim ki, identifikasiya özünü tanımaqdır. Amma mən əgər deyirəmsə ki, mən istəyirəm ki, siz mənə alma alıb verəsiniz və siz bunu eləməyəndə mən deyirəm, mən sizdən alma istədim, niyə mənə vermirsiniz? Bağırıcı səsimi ucaltdımsa, sizdən tələbkarlıq edirəmsə, manipulyasiya eləməyə çalışıramsa, yəni emosional təzyiq göstərirəm ki, siz mənə dediklərimi, istədiklərimi dərhal icra eləyəsiniz. Bax, ona eqoizm deyilir. Yani ben de o demek istemiyorum. Ona yol açma korkusu yoktu. Yani olabilir öyle bir şey. Onu... Tamam. Bu yanaşma tərzi, bak, yetkin insan bugün təfəkkürünü dəyişə bilər və məsuliyyəti öz boynuna götürürsə insan, onun sevincini yaşayırsa, onun artıq aşırı dərəcədə özünü şişirtməyə ehtiyacı yoxdur. Əksinə, insan əgər həyatda uğur qazanırsa, onun bu cür insanlarla münasibətdə kobud şəkilində ifrat dərəcədə özünü şişirtməyə, mən sözünü sübut eləməyə ehtiyacı yoxdur. Artıq özü özünü təsdiq eləyibdir. Belə bir misal da var, onu da çəkin. Bir misal ondan ibarətdir ki, müəllim dərs otağına daxil olur və şagirdlərdən birinə xanıma deyir ki, siz çox çirkin, eybəcər və ağılsız bir insansınız. Tələbə pərt olur, belə müəllimin gözləmədiyi sözlər olduğuna görə küsür, həyəcanlanır və çıxır otaqdan. Otaqdan çıxır. Və otaqdan çıxanda müəllim qaçır onu saxlayır. Deyir ki, gözləyin, mən sizə bir dənə ifadə etmək istəyirəm. Zəhmət olmasa buna da qarşı öz fikrinizi bildirin. Deyir, nə? Deyir ki, sizin saçınız yaşıl rəngdədir. Tələbə başlayır gülməyə, xanım deyir ki, müəllim, deyir, başınız xarab olubdur. Siz deyir, mənim saçım qara rəngdədir. Siz mənə deyirsiniz, yaşıl rəngdədir saçınız. Uşaqlara dönüb deyir, siz görürsünüz müəllimin deyir ki, mənim saçım yaşıldır. Sizcə müəllim deyir, düz deyir. Hamı gülür, deyirlər ki, yox, yox, müəllim, siz niyə elə deyirsiniz, niyə yaşlı olduğunu deyirsiniz ki? Deyir, əslində qalsa birinci sözdə, ikinci sözdə yalan idi. Amma baxın, ikinci sözün yalan olduğuna siz əmin idiniz deyən, siz kədərlənmədiniz, küsmədiniz, siz sadəcə reaksiya verdiniz. Amma birinci sözün yalan olduğunu siz özünüz inanmırdınız, siz özünüzdə şübhəniz var idi. Mən sizin şübhənizi səsləndirdiyimə görə, siz birinci sözə küsdünüz məndən. Sizin xətrinizə dəydi. Ona görə özünüzə qarşı olan münasibətdə həmişə çalışın, əmin olun. Saçınızın, özür istəyirəm, yaşıl rəngdə olmadığı qədər dəqiq əmin olmalısınız. Bu qərarı siz verməlisiniz. Heç kəs sizin yerinizə qərar verə bilməzsiniz. Ağıllısınız, gözəlsiniz, yoxsa yox. Ən böyük problem də bizdə Azərbaycanda, misal üçün, qadınlara qarşı olan münasibətdə, əsasən tərbiyədə, qadınların özgüvəninə təsir edən və niyəsə bu hələ də bir çox ailələrdə mövcuddur. Qadınlara elə təəssürat bağışlayırlar ki, uşaqlıqdan. Güya ki, qadın olmağının hansısa bir çatışmazlığı var. Və bu psixoloji fikri aşılayırlar hər tərəfdən. Ona görə də xanımlarda özgüvənin biraz nisbətən aşağı olduğuna görə, hətta ən yaraşıqlı xanımlar belə öz aləmində özünün o qədər də yaraşıqlı, hətta xarici görünüşlə bağlı yaraşıqlı olmadığına inanırlar. Mən indi üzr istəyirəm, linki paylaşıram burada. Deməli, mən burada linki paylaşıram bir də. Bir də zəhmət olmasa, bu linkdən zəhmət olmasa keçin. Bu Bitlay linki var. O linkdən keçin. Mən paylaşdım. Kod hələ deyilməyib de deyirlər. Yaxşı. Qoy olsun iradə. Və
Kod oldu iradə. Zəhmət olmasa, yadda saxlayın. Siz o linkinə zəhmət olmasa keçin. Orada birinci speak, elə adınızı, soyadınızı yazın, qeyd edin, yetərlidir. Email mobil telefon sizinlə hər ehtimala qarşı əlaqə saxlamaq üçün sertifikatları da alandan sonra yəqin paylaşacaq. Tak. Mən bunu tıkladım və məndə görüm düzmü açıldı. Hop, sorry. Məndə nəsə düz açılmadı. Bircə dəqiqə. İndi onu. Bir neçə dəqiqəli texniki nasazlığa görə özür istəyirik. Samirə xanım bayaq paylaşmışdı səhv eləmirəmsə linki. Məndə niyə link açılmadı? Əlbəttə ki, məndə link açılmadı. Səhv. Siz həmənki linkinə keçirsiniz, o qeydiyyat linkinə. Bir də orada yazırsınız, bugünkü günə yazırsınız, deməli, iradə. Amma növbəti günlərdə siz eyni linkinə keçəcəksiniz. İstəsəniz linkinə, həmən linki özünüzü saxlaya bilərsiniz. Yazacaqsınız, artıq iradə yox. Speakerlər, düzdür. Bəli, məndə niyə açmadı? Salam, axşamınız xeyir. Kənan mənim, ikinci speakerdə yazılıbdır. Ora yazaq speakerlər sadəcə olaraq? Yox. Birinci speaker bugündür. İkinci speaker sabah dəyişiləcək. Cədvəlimizdə biraz dəyişiklik var. Sabah Təbriz bəyə çıxış eləyəcək. Elnur bəy daha sonra çıxacaq. Ona görə yalnız bax, hər gün hansı speaker çıxış elədirsə, ora sabah üçün Təbriz bəy yazılıb. Bəli. Bəli. Deməli, onda deməli cədvəli dəyişdirilmişdir artıq. Deməli baxın, bu gün kim çıxış elədi? Onun qarşısında yazırsınız. Bu gün mənim çıxışımın qarşısında yazırsınız iradə. Mən bildim ki, siz iştirak eləmisiniz. Sonra növbəti speakerimiz çıxış eləyəcək. Orada yazacaqsınız, deməli, onun kodunu. Bu gün o kod səslənmir. Amma link eyni olacaq. Göndəriş verək bəs. Bəli. Göndərək, yəni orada yazılıb atpravit. Bəli. Doldurursunuz və sonra... Doldurursunuz formanı və göndəriş edirsiniz. Və salam. Məllim, axşamınız xeyir. Mən... Eşidə bilmədim, internet getdi. Hara yazmalıyıq onu? Deməli, burada bir linklə paylaşdıq. Aha. Baxın, bu bit.ly. Bir də paylaşdım. Speakerlər. Bu link, deməli, qeydiyyat linkidir. Məndə niyəsə, bunu bir də paylaşdılar, xanımlar. Məndə özümdə hansısa bir xəta yaranıbdır bu internet qoşulmasına bağlı. Bəli, Zoom. Amma bu linkdə keçirsiniz, bu Google formasıdır, qeydiyyat forması. Hələlik burada qoşulduğumuz kimi keçirsiniz. İştirakçının adına adımızı yazaq. Bəli, və qarşıda ad, soyad. Bəli, adınızı, soyadınızı, email, mobil telefon yazırsınız ki, sizin kontaktlarınız olsun. Və sonra orada mənim adım, soyadım var, onun qarşısını yazırsınız. Beləliklə, mən bugünkü dərsimizin video yazışını, gedişatını daha doğrusu dayandırıram. Əlavə suallarınız varsa, texniki suallar, davam edə bilərik. Mən Kənan müəllim.